Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində həftəni izləyirsiniz. Həftənin ən mühüm hadisələrinin şərhi Rövşən Raqifoğlunun təqdimatında. İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Xalqımız bu müharibə ilə bağlı əbədi qürur hissi keçirəcək. Biz müzəffər xalq kimi özümüzü dünyada təsdiq etmişik. Azərbaycanın vətən müharibəsindəki tarixi qələbəsini simvolizə edən Hərbi Qənimətlər Parkının açılışı və Prezident İlham Əliyevin açılışda iştirakı, ADU Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı beynəlxalq konfransda dövlət başçısının dünyanın aparıcı beyin mərkəzlərinin nümayəndələri ilə görüşü, verilən açıq mesajlar, səsləndirilən mühüm bəyanatlar. Eləcə də Belarus Prezidentinin Bakıya işgüzar səfəri, Ermənistan tərəfinin növbəti revanşist cəhdləri yola saldığımız həftənin ən mühüm ictimai-siyasi hadisələri kimi diqqət mərkəzindədir. Hər vaxtınız xeyir. Həftənin növbəti buraxılışını xoş gördük öncə anonslardan başlayaq. Azərbaycanın 21-ci əsrin müharibəsindən sonra yaratdığı yeni regional geosiyasi konfigurasiya dünyanın aparıcı beyin mərkəzlərinin gündəliyində. Münaqişə həll edilib və biz gələcəyə baxmalıyıq. 3 saatdan artıq davam edən konfransda Prezident İlham Əliyevin sərras cavabları və ünvanlı mesajları beynəlxalq analitiklərin diqqət mərkəzində. Prezident İlham Əliyevin çıxışını və gələcəklə bağlı fikirlərinin mahiyyətinin nə olduğunu öyrənə bildik. Artıq inkişaf proqramı hazırdır və işlər başlayıb. Konfrans regionun problemləri ilə bağlı Azərbaycanın mövqeyini öyrənmək baxımından çox önəmlidir. Bu ölümcül silah Ermənistanın əlinə necə düşdü? Hələ ki cavab ala bilməmişik. Amma alacağıq. Tarixi zəfərimizi açıq səma altında nümayiş etdirən unikal park. Hərbi qənimətlər parkına gələn hər bir insan ordumuzun, silahlı qüvvələrimizin gücünü görəcəkdir. İradəmizi görəcəkdir. Parkın ərazisindəki hər bir element demək olar ki, unikaldır. Dünya üçün bu qələbə, bu hərbi qənimətlər maraqlıdır. Bu qələbə xalqın və liderin qələbəsidir. Minsk qrupu formatının münaqişənin nizamlanmasından sonra mövcudluq paradoksu. Kim bu zanimatsa Minsk qrupu? Nam paka neizvesno. My zdiom od nikh kreativnykh idey. Konfliktin artıq tarixdə qaldığını görməzdən gələn həmsədrlərin reallıqdan uzaq yersiz bəyanatları. Dağlıq Qarabağa bunlar sərbəst giriş tələb edirlər. Çox şaxəli istiqamətdə inkişaf edən Azərbaycan-Belarus strateji tərəfdaşlığı. Мы определяли цели очень чётко. Давали конкретные поручения исполнителям. Постмухарбә реаллыкларында ике өлкә арасында сиясәт икътисади әлегләрнең перспективлары. Мы готовы переносить сюда и создавать вместе предприятия, особенно на территориях, которые освобождены и которые надо будет восстанавливать. Qarabağın reinteqrasiyası istiqamətində qarşıdakı 3 il ərzində həyata keçiriləcək prioritet infrastruktur layihələr. Dəmir yolu, avtomobil yolları, elektrik enerjisi istehsalı və su təchizatı layihələrini başa çatdıracaq. Bütün Azərbaycan tələsir. Böyük qayıdış həyəcanı ilə. Regionlarla yanaşı, paytaxt ətrafı qəsəbələrin müasirləşən siması. Gürcüstanda Azərbaycanlıların və ermənilərin kompakt yaşadığı bölgədən reportaj. Azərbaycanlılar, ermənilər, gürcülər və başqaları. Çox mehriban yaşayırıq. Hər şey normaldır. Bizim problemimiz yoxdur. Azərbaycanlılarla birlikdə mən məktəbdə oxumuşam. Reallıq nəyi deməyə əsas verir? Mən bu elin qızıyam, anamdır Azərbaycan. Yoluxma sayı 2000 üzərində olan ölkəmizdə peyvəndlənmənin kütləvi immun hədəfi.
orqanizmdə immunitet yaratmaq, ölümün qarşısına almaq. Epidemioloji vəziyyətin sabit saxlanması üçün qızıl qaydalara əməl etmək zərurəti. Sosial məsafəni qorumayan və maskadan istifadə etməyən şəxslər də az deyil. 140 milyondan artıq yoluxma, 3 milyondan çox insanın həyatına son qoyan COVID-19'un dünyada artan statistikası. Ermənistanda seçki öncəsi dərinləşən böhran və ya siyasi güclərin manipulyativ gedişləri. Millətçi, şovinist və populist şüarlarla çıxış edirlər. Ən pis ssenari üzrə inkişaf edən Ağ Ev Kreml qarşıdurmasında sanksiyalar mərhələsi. Bizim dövlətlərimiz hər zaman bir-biri ilə rəqabət aparıb. Amerika Birləşmiş Ştatları və NATO hərbi kontingentinin Əfqanistandan çıxarılacağı tarix ətrafında müəmmalar. Davam edən miqrant böhranı və Pekini cənginə alan son ilin ən güclü qum qasırğası. Bu və digər hadisələrin şərhi həftə verilişində. Bəli, anonsları izlədik, indi isə daha ətraflı. Azərbaycan 2-ci Qarabağ müharibəsində əldə etdiyi tarixi qələbəni hüquqi və siyasi zəmində rəsmiləşdirməkdə davam edir. Prosesə beynəlxalq təşkilatlar, kütləvi informasiya vasitələri, qeyri-hökumət təşkilatları ilə yanaşı nüfuzlu beyin mərkəzləri də qoşulub. Rəsmi Bakı, çeşidli qrupların post-münaqişə dövrünün prioritet istiqamətlərinin müəyyənləşdirilməsinə dair diskussiyalarda yer almasını bir neçə aspektdən əhəmiyyətli sayır. Bunlar hansılardır? İlk növbədə vətən müharibəsində məğlubiyyətə uğrayan Ermənistan Cənubi Qafqazı gözləyən nəhəng perspektivləri görməli və bu perspektivlərə mane ola bilməyəcəyini anlamalıdır. İkincisi, İrəvan region üçün strateji önəm daşıyan layihələrə qoşulmadan iqtisadi gələcəyinin yoxluğunu başa düşməli və özü də yeni reallıqların yaratdığı həmin əməkdaşlıq platformalarında yer almalıdır. Üçüncüsü, dünya həmin platformalarda Azərbaycanı növbəti dəfə yaxından tanıyır və onu maraqlandıran bütün suallara cavabı birinci rəsmi mənbədən, Prezident İlham Əliyevin şəxsən özündən alır. Açıq şəkildə etiraf olunmalıdır ki, istər müharibədən öncə, istər müharibə zamanı, istərsə də post-müharibə dövründə dövlət başçısının dünya mediyası, müxtəlif ölkələrin rəsmi nümayəndələri, xarici ekspertlərlə birbaşa şəxsən təması qlobal platformalarda yeni Azərbaycan yaratdı. İnformasiya müharibəsində qələbəmizi təmin etdi və ölkəmizin müsbət imicini daha da möhkəmləndirdi. Üstəlik, həmin platformalar düşmənə və onun havadarlarına birbaşa mesaj ötürmək baxımından da geniş imkanlar açır. Həmin mesajların ana xəttini isə bir mühüm istiqamət təşkil edir. Destruktiv siyasətin davamı yeni proqnozlaşdırılmayan ssenarilərin gündəliyə çıxmasına səbəb olacaq və bu ssenarilər işğalçılıq niyyətindən əl çəkməyən tərəfə pozitiv heç nə vəd etmir. Odur ki, aprelin 13-də ADA Universitetinə keçirilən Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı beynəlxalq konfransda bu mənada, başqa sözlə Azərbaycanın haqq səsinin dünyaya növbəti dəfə çatdırılması, işğalçı Ermənistanın 30 il ərzində xalqımızın başına gətirdiyi vəhşilikləri, cinayətləri ortaya qoymaq və ən nəhayət post-müharibə dövrünün reallıqlarını izah etmək baxımından önəmli hadisə sayıla bilər. Bir daha bütün iştirakçılara təşəkkür edirəm. Biz bunu yalnız regionda cərəyən edən hadisələrə marağın deyil, eyni zamanda 30 il ərzində Ermənistanın işğalından əziyyət çəkən Azərbaycan xalqı ilə həmrəyliyimizin əlaməti hesab edirik. Münaqişədən sonraki inkişaf mövzusuna toxunmazdan əvvəl, başa düşülməlidir ki, bizim torpaqlarımız 30 ilə yaxın işğal altında olub. Biz ailə üzvlərini itirmiş, özlərinin doğma yurtlarında yaşamaqla bağlı fundamental hüquqlardan məhrum edilmiş insanların taleyini bir kənara qoya bilmərik. Biz Ermənistan ordusu tərəfindən törədilmiş vəhşilikləri unuda bilmərik. Armenian army. We cannot and will never forget. Biz heç vaxt Ermənistan və qondarma dağlıq Qarabağ rejiminin rəhbərliyi tərəfindən törədilmiş Xocalı soyqırımını və günahsız qurbanların xatirəsini unutmayacağıq. Nagorno-Karabakh rejim.
Bu səbəbdən həmin yaddaşın bizimlə qalacağını anlamaq olduqca vacibdir. Bax, bu cür beynəlxalq tədbirlər həm də buna görə vacibdir. Erməni vəhşiliyini unutmamaq və unutturmamaq üçün, düşmənə başa salmaq üçün ki, artıq 30 il bundan əvvəlki Azərbaycan yoxdur. Artıq güclü, öz ayaqları üzərinə duran, müstəqil siyasət yürüdən və dünyadan açıq şəkildə öz haqqını tələb edən, dünya sustuğu, biganə qaldığı anda isə öz haqqını, öz gücü ilə əldə edən Azərbaycan var. Odur ki, planetin aparıcı beyin mərkəzlərinin nümayəndələrinin iştirak etdiyi tədbirdə səslənən suallar və həmin suallara Prezident İlham Əliyev tərəfindən verilən konseptual cavablar Qarabağ mövzusu ətrafında manipulyativ gedişlər edən Ermənistana həm də xəbərdarlıq mesajı sayılmalıdır. Bu mesaj ondan ibarətdir ki, məğlub tərəf yeni dövrün strateji planlarına adekvat davranmır və beynəlxalq analitiklər İravanın fokuslandığı keçmiş və köhnəlmiş dogmalar deyil, yeni dövrün tələblərinə uyğun pragmatik məsələlər üzərindən gələcəyə baxış sərgiləyir. Beləliklə, Azərbaycan liderinin tanınmış beyin mərkəzlərinin nümayəndələri ilə görüşünü toxunulan məsələlər prizmasından belə qruplaşdırmaq olar. Vətən müharibəsinə qazanılan tarixi qələbənin hüquqi və ideoloji tərəflərinin təqdimatı, Ermənistanın destruktiv siyasəti və imzalanmış təslim aktına adekvat davranmaması, beynəlxalq güclər və vasitəçilik missiyasını yerinə yetirən dövlətlərin yeni reallıqlara dair baxışlarına münasibət, Azərbaycanın post-münaqişə dövrü üçün planları və Qarabağda həyata keçirilən quruculuq işlərinin ideoloji mahiyyəti, eləcə də iqtisadi inkişaf hədəfləri və beynəlxalq kommunikasiya şəbəkələrinə qoşulma imkanları, post-müharibə dövrünə dair həqiqətlərin qlobal məkana proyeksiyasında informasiya siyasətinin prioritetləri. Təbii, 44 günlük müharibədə qazanılan şanlı zəfərin hüquqi və ideoloji mahiyyətinin ikili standartların hələ də üstünlük təşkil etdiyi qlobal məkana düzgün çatdırılması Ermənistanı məğlub etmək qədər önəmli strateji əhəmiyyət daşıyır. Çünki düşmən yeni dövrdə bütün strateji məqsədlərini beynəlxalq güclərin Qarabağ məsələsində özünə məxsus və son dərəcə absurd görünən geriyə qayıdış formulu üzərindən həyata keçirməyə çalışır. Bu siyasət artıq ikinci bənd olaraq göstərdiyimiz İravanın 10 noyabr kapitulyasiya aktının şərtlərinə adekvat davranmadığı və müharibə ritorikasının gündəmdən düşmədiyi anlamına gəlir. Düşmənin Azərbaycan ordusu barədə uydurduğu qeyri-humanizm yanaşma beynəlxalq təzyiqləri hesablanır. Bu baxımdan Prezident İlham Əliyevin ADO Universitetində təşkil edilən konfransda verdiyi diaqnostik təhlil erməni tərəfinin müharibə dezinformasiyasına olduqca sarsıdıcı və güclü zərbə olacaq. Mənim hərbiçilərimizə verdiyim ilk əmrlərdən biri ləyaqətlə, təmkinlə davranmaları və mülkü vətəndaşlara zərər verməməyə maksimum çalışmaqla bağlı idi. Bunun nəticəsində Ermənistan tərəfinin mülkü vətəndaşlar arasında itkiləri 40 nəfərdən az oldu. Biz ərazilərimizi azad edirdik və bu ərazilərin bir hissəsində qanunsuz məhsullaşma aparılmışdı. Beləliklə, bizim hücum əməliyyatlarımız və texniki vasitələrimizin yeganə hədəfləri hərbi hədəfləri idi. Həmin 40 nəfər mülkü erməninin böyük bir hissəsi də hərbi əməliyyatlarda iştirak edənlər idi. Bu mülkü vətəndaşlar hərbi hissələrə çağırılmış və əməliyyatlara cəlb olunmuşlar. Ermənilər tərəfindən tərk edilmiş mülkü vətəndaşları olan münasibətimiz də bizim humanist siyasətimizin və ordumuzun humanist davranışının təzahürüdür. Ümumiyyətlə, Prezident informasiya müharibəsini bir neçə istiqamətdə aparır və burada iki əsas istiqamət diqqət çəkir. Bir, dövlət başçısı Ermənistanın əsl mahiyyətini, yürütdüyü işğalçılıq siyasətini konkret faktlarla təqdim və təhlil edir. İki, Azərbaycanımızı bir dövlət, bir xalq olaraq dünyaya tanıdır. Hətta müharibə dövründə yürüdülən humanist siyasəti, ordumuzun humanist davranışını dünya ictimaiyyətinin diqqətinə çatdırır. Yəni, paralelli aparır. Erməni vəhşiliyi, barbarlığı ilə Azərbaycanın yürütdüyü humanizm, tolerantlıq, multikultural siyasəti təhlil edir və bununla da kimin sözün həqiqi mənasında vəhşi, kiminsə insan olduğunu ortaya qoyur, nümayiş etdirir. Yalnız bumu? Əlbəttə ki, xeyir.
Prezident İlham Əliyevin son bir neçə ay ərzində istər 30'a yaxın dünyanın aparıcı informasiya mediasında müsahibələri, istər fevralın 26-sında Xocalı soyqırımının il dönümündə mətbuat nümayəndələri ilə görüşü, istərsə də ADO Universitetindəki çıxışı bir neçə mühüm istiqamətləri ortaya qoyur və bu çıxışların konkret hədəfləri, mənası var. Bunlar hansılardır? Birincisi, Prezident tək dövlət idarəçiliyi, daxili və xarici siyasət məsələlərinə deyil, həm də dövlətin informasiya siyasətinə yeni strateji baxış nümayiş etdirir. İkincisi, dövlət başçısının yeni informasiya strategiyası şəffaflıq, obyektivlik, sistemlilik, operativlik kimi prinsiplər əsaslanır. Üçüncüsü, bütün çıxışlar məhz milli maraqların müdafiəsi, ölkə həqiqətlərinin müasir üslubda dünya ictimaiyyətinə çatdırılması, cəmiyyətin hər tərəfli məlumatlandırılması, ictimai rəyə hörmət kimi mühüm amillər üzərində qurulur. Dördüncüsü, prezidentin ən mürəkkəb suallara açıqlığı və onları peşəkar formada cavablandırmaq bacarığı, diplomatik məharəti, dünyada, regionda və ölkəmizdə baş verən hadisələr barədə tam məlumatlılığı, elmi politoloji biliyi onun dünya səviyyəli siyasətçi olduğunu bir daha təsdiqləyir. Beşincisi, ölkə rəhbərinin informasiya sahəsindəki fəaliyyəti Ermənistan və erməni lobbisinin tərkislah edilməsində, beynəlxalq ictimaiyyətin obyektiv məlumatlandırılmasında olduqca mühüm rol oynayır. Vətən müharibəsində əldə edilən qələbənin siyasi və hüquqi aspektdən legitimləşdirilməsində beynəlxalq faktor heç şübhəsiz ki, çox ciddi önəm daşıyır. Çünki 2020-ci il noyabrın 10-da təslim aktına imza atan Ermənistan bugün məhz beynəlxalq amil və dünyada mövcud olan ikili standartlara əsaslanaraq üzləşdiyi məğlubiyyət şokundan çıxmağa çalışır. Vaxtilə separatçı rejimin müstəqil elan etdiyi ərazilərdə Azərbaycanın yurisdiksiyasının praktik təminə qarşı çıxan işğalçı tərəf ATƏT-in Minsk qrupu mexanizminin hərəkətə keçməsini post-konflikt mərhələsi üçün bəlkə də yeganə xilas variantı hesab edir. Prezident İlham Əliyevin ADO Universitetində həmsədrliyi institutunun fəaliyyəti ilə bağlı fikirləri faktiki beyin mərkəzlərinin nümayəndələri üçün gələcəyə yönəlik proqnozlar verməyi mümkün edən əsas başlıca mənbədir. Bu fakt Qarabağ mövzusu ətrafında fərqli gündəmlər yaratmağa çalışan və aciz durumda olan Ermənistan üçün yetərli görünmür. Minsk qrupunun son birgə bəyanatının İrəvanda müsbət və mənfi tərəflərinin təftişi isə həmin acizliyin real ifadəsidir. Onlar münaqişənin həll olunmalı olduğunu deyir. Münaqişə artıq həll olunub. Əgər mən münaqişənin həll olunduğunu deyirəmsə, bu onun həll olunduğu deməkdir. Əgər Ermənistan münaqişənin həll olunmadığını deyirsə, onda mən Ermənistan tərəfindən münaqişənin həllini necə gördüklərini, bizim nələr etməli olduğumuzu soruşa bilərəm. Beləliklə, onların özlərinin nəsə düşünmələrini, kreativ olmalarını, dəstək verməli olduqlarını hesab edirəm. Bu kövrək sülhə zərbə vura biləcək bir şey etməməlidirlər. Ermənistana qeyri-real vədlər verməməlidirlər. Neytral, qərəzsiz və bu vəziyyəti bağlamağa çalışmalıdırlar. Ermənistanla gələcək sülh razılaşması haqqında danışanda, yəni əgər Ermənistan belə bir variantı nəzərdən keçirərsə, bu halda beynəlxalq tərəflər üçün çoxlu imkanlar ola bilər. Kreativlik həm də yeni dövrün reallıqlarını görmək və ona uyğun strateji konsepsiya hazırlamaq deməkdir. Lakin Ermənistanın həmsədrliyi institutu üçün müəyyən etdiyi, daha doğrusu arzu etdiyi fəaliyyət formuluna baxarkən burada kreativlikdən əsər əlamət qalmır. Çünki İrəvan Minsk üçlüyünün aktiv bəyanatlar verməsini Qarabağ münaqişəsinin bitmədiyi və danışıqlar prosesinin yenidən canlanacağı kontekstindən şərh edərək düşünür ki, erməni xəstəliyinə çevrilən Qarabağın müstəqilliyi ideyasını yenidən müzakirə müstəvisindən çıxara biləcək. Yəni, aç toyuq yuxusunda darı görər məsələsi. Həmsədərlərdən biri, Fransanın Ermənistandakı səfərinin demagogiyadan o tərəfə keçməyən açıqlaması isə məğlubiyyət damğasını üzərindən atmağa səy göstərən ermənilər üçün yalnız ucuz təsəlli rolunu oynaya bilər. İlk süjeti təqdim edirik. Dağlıq Qarabağ münaqişəsinin tarixə qovuşması regionda tamamilə yeni mənzərə yaradıb. Post-konflikt dövrü digər məqamlarla yanaşı, ATƏT-in Minsk qrupu kimi missiyaların dırnaqarası fəaliyyətinin yeni reallıqlarla uzlaşdırılmasını gündəmə gətirib. Çünki münaqişənin həllindən sonra Minsk qrupunun funksiyasının nədən ibarət olacağı qeyri-müəyyəndir. Münaqişə öz həllini tapdıqdan sonra münaqişənin həllinə kömək etməli olan qrupun fəaliyyətinə yer varmı? Bilmirəm. At the same time,
Eyni zamanda mən bizə artıq Minsk qrupu lazım deyil. Çıxın gedin də deyə bilmirəm. Xeyr. Niyə görə bunu deyim ki? Münaqişənin həllini üzərinə götürən, lakin yerinə yetirməyən Minsk qrupunun əvəzinə Azərbaycan problemi tək başına həll etdi. Müharibədən əvvəl seyirci mövqeydə qalan, status quo-nu sonsuza dək uzatmaq fikrində olan qurum hərbi əməliyyatlardan sonra yenə eyni amplaadadır. Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı beynəlxalq konfransda səsləndirilən fikirlərdən sonra həmsədirlərin bəyanatı reallıq hissindən uzaq, yersiz bəyanat kimi şərh edilir. Yenə də köhnə deyək ki, fikirlər hamıya məlum olan prinsip əsasında bölgədə sülhü və əmin-amanlığı yaratmaq haqqında fikirlər səsləndirir. Mən isə bilirəm, bu çox köhnəlmiş, heç bir aktuallı olmayan və təhlükəli bir məsələdir. İkinci, Dağlıq Qarabağa bunlar sərbəst giriş tələb edirlər və Dağlıq Qarabağa humanitar yardım hətta birbaşa aparılmasını, verilməsini təqdim edirlər. İsə bilirəm, bu da çox səhv və yanlış və təhlükəli bir fikirdir. Belə bir şey təbii ki, indi mümkün deyildir. 28 il ərzində müvafiq mandata sahib olan Minsk qrupu münaqişənin həllində heç bir rol oynamadı və ya oynamaq istəmədi. Yeni reallıqda, müharibədən sonra ötən ilin dekabrında Prezident İlham Əliyev ATƏT-in Minsk qrupunun Fransadan olan həmsədri Stefan Viskontini, Amerika Birləşmiş Ştatlarından olan həmsədri Andrew Schoferi, Rusiyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Mikhail Bacharnikovu və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anji Kaspişki qəbul edərkən, o zaman bir sıra məsələlərə diqqət çəkmişdi. Bunlar, əvvəla Azərbaycan bilməlidir ki, Minsk qrupunun həmsədirlərinin mövqeyi nədən ibarətdir? İkincisi, onlar gələcək fəaliyyətlərini necə görür? Üçüncüsü, münaqişənin həllinə kömək etməli qrupun münaqişənin həllindən sonra fəaliyyətinə ehtiyac varmı? Bütün bunlara aydınlıq gətirmək üçün Prezident həmsədirlərə diplomatik şəkildə düşünməyi və kreativlik göstərməyi tövsiyə etdi. Odur ki, indiki geopolitik və geosiyasi iqlimdə onlar üçün yeni konsept zərurətə çevrilir. Minsk qrupunun həmsədirlərinin yeganə şansı ondan ibarətdir ki, onlar açıq şəkildə bəyan etsinlər ki, post-müharibə, post-münaqişə dövründə yaranmış yeni reallığı onlar qəti şəkildə bəyənirlər, tanıyırlar və eləcə də bax bu fikri Ermənistana çatdırsınlar. Minsk qrupu artıq münaqişəni həll etməli olan bir qrup deyil, ancaq post-münaqişə dövründə bəzi sahələrdə fəallıq göstərə bilər. Bir şərtlə ki, Ermənistanı qeyri-real vədlər verməməli, neytral, qərəzsiz olmalı və nəhayətdə kövrək sülhə zərbə vura biləcək addımlar atmamalıdır. Biz beynəlxalq birliyin bir hissəsiyik. Biz ATƏT-in üzvüyük və ATƏT-in regionda çox xüsusi rolu var. Buna görə mən onların faydalı ola biləcəyini düşünürəm. Lakin onlar bizə çoxdandır səfər etmir. Ümid edirəm ki, onlar tezliklə müəyyən təşriflərlə gələcəklər və biz də əlbəttə ki, bu təşrifləri lazımı diqqət verərək nəzərdən keçirəcəyik. Beləliklə, konfliktin həlli Cənubi Qafqazda yeni status quo yaradıb və heç bir qüvvə bu reallığı dəyişmək iqtidarında deyil. Ona görə də hər kəs, o cümlədən ATƏT-in Minsk qrupu bu reallıqla barışmalı və ona uyğunlaşmalıdır. Sahəddin Hüseynov, Elnur Orucov, Həftə. Post-konflikt dövrünün əsas hədəflərindən biri Qarabağda bərpa quruculuq işləri və məcburi köçkünlərin doğma yerlərinə qayıtmasıdır. Azərbaycan dövləti işğaldan azad edilən ərazilərdə yenidən qurma prosesini uğurla həyata keçirir. Türkiyə, İtaliya, Pakistan və digər dost ölkələrin dəstəyi ilə Qarabağa həyatın qaytarılması, regional kommunikasiya şəbəkəsinin qurulması istiqamətində davamlı işlər görür. Kommunikativ əlaqələr məsələsi 44 günlük müharibənin bitdiyini təsdiq edən 10 noyabr və daha sonra Moskvada imzalanan 11 yanvar bəyanatlarının müddəaları sırasında yer alır. Lakin hələ real nəticələrdən danışmaq tezdir. Çünki separatçı düşüncədən qurtula bilməyən ermənilər münaqişə səhifəsini qapatmaq üçün özlərində güc tapa bilmir və hər gün davamlı sülhə təhdid yaradan yeni problemlər ortaya çıxarır. Biz münaqişə səhifəsini bağlanmış hesab edirik. Biz hətta Ermənistanla mümkün sülh razılaşması barədə danışa bilərik. Və mən bunu bir neçə dəfə demişəm. Bizim planlarımız budur. Lakin biz Ermənistan tərəfdən bu cür mesajlar almamışıq. Ermənistanın baş naziri susur. Ermənistanın xarici işlər naziri çox aqressivdir və indi Ermənistan elə vəziyyətdə deyil ki, Azərbaycana qarşı aqressiv olmağı özünə rəva bilsin. Onlar müharibə vaxtı nə baş verdiyini xatırlamalıdırlar.
Ermənistan müxalifəti hazırda faktiki olaraq isterikadadır və Azərbaycanofobiya, Türkiyəfobiya onların əsas. Bu hər zaman çox mühüm olub, lakin indi zənnimcə yeganə faktoruna çevrilir. Mən əminəm ki, onlar öz seçki kampaniyalarını Azərbaycanofobiya, Türkiyəfobiya, revanşizm hissləri üzərində quracaqlar. Ona görə də biz bu qarşılıqlı fəaliyyəti bir tərəfli qaydada qura bilmərik. Bax, bu fikirlər həm erməni başbilənləri, həm də sadə erməni xalqı üçün olduqca mühüm mesajdır. Bu mesajla Prezident İlham Əliyev həm dünyaya, həm də fiyaskoya uğramış rəzil Ermənistana və bu rəzilliyin yükünü daşıyan sadə erməni vətəndaşına bir mühüm həqiqəti açıq şəkildə izah edir ki, Ermənistanda ictimai mühitə hökumət ciddi nəzarət edir və bu mühitin sağlamlaşmasına, normal, məntiqli fikrin formalaşmasına hər vəclə mani olur və Azərbaycanla bağlı deyilən, istənilən müsbət söz xəyanət sayılır. Odur ki, bu ölkədə normal ap-havanın yaranması, terror siyasətini bir kənara qoyub, Ermənistanın və ümumilikdə regionun gələcəyi, sabitliyin təmin olunması məqsədi ilə konstruktiv yanaşmanın ortaya qoyulması üçün beynəlxalq təşkilatlar, xüsusilə münaqişədən sonraki dövrdə barışıq və münasibətlərin normallaşması, habelə etimad quruculuğu tədbirləri sayəsində təcrübəsi olanlar da fəal çalışmalıdırlar. Elə real nümunə də var. Azərbaycan 30 illik vandalizm siyasətinə sahib düşmənin qoyduğu vəhşi izlərə baxmayaraq, Azərbaycan daim humanizm mövqeyindən çıxış edir. Bir çox hallarda, hətta təslim aktının bəndlərinə yer almayan məsələlərlə bağlı Rusiya tərəfinin müraciətlərini nəzərə alaraq Ermənistana münasibətdə konstruktivlik nümayiş etdirir. Məsələn, biz dəmir yolumuz vasitəsilə Rusiya sülh məramlı qüvvələrinə maniyyəsiz nəqliyyat və logistika dəstəyini təmin edir. Onlar dəmir yolu vasitəsilə yüklərini Bərdəyə daşıyır. Bu yüklərin hava yolu ilə İrəvana, oradan isə 5-6 saat avtomaşınlarla Laçın dəhlizindən daşınmasından daha tez və ucuz başa gəlir. Mən digər çoxsaylı nümunələr saxlaya bilərəm. Biz Rusiya ərazisində təmir işlərinin aparılması ilə əlaqədar Qazprom şirkətinə, Azərbaycan üzərindən Ermənistana təbii qazın nəqlinə icazə vermişik. Biz yox da deyirlərdik, ancaq biz buna icazə verdik. Bu da bir göstəricidir, bir jestdir. Biz Zəngilan və Qubatlı rayonları ərazisində ermənilərə 21 kilometr uzunluğunda yolumuzdan istifadə etməyə icazə verdik. Həmin yol Azərbaycan ərazisindədir və əvvəllər ermənilər tərəfindən istifadə edilib. Biz buna mane olmadıq. Ancaq müharibə dövründə işğal altında saxladıqları ərazilərdə bizə 1 metr irəli hərəkət etməyə icazə verirdilərmi? Xeyr. Yəni, bütün bunlar bir tərəfli qaydada atılmış addımlardır. Eləməz bu yerdə Ermənistan hakimiyyətinin Rusiya maraqları ilə manipulyasiyası barədə daha bir neçə məqama toxunmaq istərdik. Nikol Paşinyan Moskvada olarkən ölkəsi üçün 2-ci atom elektrik stansiyasının tikilməsi kimi apolitik ideyasını səsləndirdikdən sonra indi də Rusiya ilə ittifaq dövlətinin yaradılması və Ermənistana görə bütün ixtiyarın, fikir verin, bütün ixtiyarın Rusiyaya verilməsinin mümkünlüyü bəyanatını verir. Onu belə bir açıqlama verməyə Sorosun pullarının kəsildiyi, yoxsa Kremlin Paşinyana baş nazir kreslasını vəd etdiyi kimi təklifin həvəsə gətirdiyi haqda nəsə demək hələlik çətindir. Ancaq fakt odur ki, İrəvan İskəndər M sistemi ətrafında yaranan qalmaqala görə günahını yumaq və Qarabağa dair məkirli planlarını reallaşdırmaqdan ötürü hətta müstəqilliklərini belə peşkəş etməyə hazır olduğunu bildirir. Ekspert rəylərinə əsasən, burada İskəndər raketləri ilə bağlı Azərbaycan və Rusiya tərəflərinin fərqli açıqlamalarından sui istifadə imkanları da nəzərdən keçirilir. Çünki rəsmi Bakı qəti olaraq 10 noyabr sazişinin qarantı statusunda çıxış edən Rusiyanın Ermənistan ordusunun modernizasiyasında iştirakını məqbul qarşılamadığını, bunun post-münaqişə dövründə bölgədə uzun müddətli sabitliyə təmininə təhdid yaradacağını açıq şəkildə bildirir. Ermənistan ordusunun baş qərargah rəisi demişdi ki, o bu məsələ ilə bağlı heç bir şərh verə bilməz. Biz bunu necə başa düşməliyik? Bəli, yoxsa xeyr kimi? Yəqin ki, bəli kimi. Çünki cavab xeyr olsaydı, o deyərdi ki, xeyr, biz bunu etməmişik. Əgər o, mən şərh verə bilmərəm deyibsə, bu o deməkdir ki, bəli, bunu onlar ediblər. Ermənistanın sabiq müdafiə naziri də şərh bildirmişdi.
O demişdi ki, bu müharibə sizdə olduğu üçün o bunu deyə bilməz. Siz bu insanların səviyyəsini görürsünüz. Bilirsiniz, bu insanlar hərbi əməliyyatlarla bağlı qərar qəbul edən insanlardır. Bunun müharibə sizdə olduğunu demək, bəli, bunu onlar ediblər anlamına gəlir. Lakin əfsuslar olsun ki, biz Rusiyadan da heç bir cavab almadıq. Çünkü sizin de bildiğiniz kimi Paşinyan raketdən istifadə etdiyini deyəndə Rusya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi demişdi ki, yox, Ermənistan istifadə etmir. Paşinyan Ermənistanın baş naziridir. O deyir ki, biz raketdən istifadə etmişik. Rusya Müdafiə Nazirliyinin rəsmisi isə onların raketdən istifadə etmədiyini deyir. Bu nə deməkdir? Bu, Rusya Müdafiə Nazirliyinin Ermənistan Müdafiə Nazirliyinə nəzarət etməsi deməkdir. Əlbəttə, bu kimi hallar Rusiya sülhməramlarının funksiyası barədə ziddiyyətli fikirlərin ortaya çıxmasına səbəb olur. Erməni tərəfi media ruporları vasitəsilə separatçı rejimin bütün fəaliyyətini Rusiya sülhməramları ilə əlaqələndirməyə çalışaraq regionda təxribatçı hərəkətlərini pərdələmək, Moskvanın xüsusi maraq göstərdiyi kommunikasiyaların bərpası prosesini əngəlləmək istəyir. Halbuki məhz kommunikativ fəaliyyət həm Rusiya, həm Azərbaycan, həm də digər bölgə dövlətlərinin iqtisadi maraqlarına cavab verən nəqliyyat marşrutlarının işlək vəziyyətə gətirilməsinə təkan verəcək. Azərbaycan Zəngəzur dəhlizi vasitəsilə öz dəmir yolunu Naxçıvan və Türkiyə ilə birləşdirəcək. Buna baxmayaraq, Türkiyə ilə bizim artıq Gürcüstan üzərindən bağlantımız var, Bakı-Tbilisi-Qars. Rusiyanın Azərbaycan, Ermənistan ərazilərindən Türkiyə ilə əlaqə bağlantısı olacaq. İranın da Ermənistanla bağlantısı olacaq. Bu, İrandan Rusiyaya, Cənub-Şimal nəqliyyat dəhlizinin də bir hissəsi ola bilər. Çünki siz də yəqin ki, bilirsiniz ki, İran ərazisində dəmir yolunun sonuncu segmenti olan Astara-Rəşt tikilməyib. Orada işlər gedir. Lakin biz Ermənistanla sərhədimizə dəmir yolu bağlantısını növbəti 2, maksimum 2 il yarıma inşa etməyə planlaşdırırıq. Beləliklə, Zəngəzur dəhlizi regionda siyasi və iqtisadi konfigurasiyanı dəyişəcək əsas atributlardan birinə çevrilir. Dəhlizin çəkisini və tələb etdiyi güzəştləri öncədən proqnozlaşdıran Ermənistanın canfəşanlığı, dırnaq arası hərbi əsirlər məsələsini şərt kimi irəli sürməsinin əsl mahiyyətində də bu dəyişikliklərdən doğan həyəcan durur. Zəngəzur xəttinin açılması ilə İrəvan Türkiyə və Azərbaycana qarşı ərazi iddialarından bir dəfəlik imtina etmək məcburiyyətinə qalacağını dərk edir və ona görə də Rusiya, İran, Gürcüstan, hətta Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarına yeni dəhlizin dırnaq arası yaradacağı təhdidlər barədə fantaziyalarını çatdırmaq kimi uğursuz cəhətləri əl atır. Növbəti sujeti təqdim edirik. İkinci Qarabağ müharibəsini zəfərlə sonlandırmaqla sərhədlərini bərpa edən Azərbaycanın qarşısında indi düşmən tərəfindən amansızcasına viran qoyulmuş, iflic vəziyyətinə salınmış qanadının, Qarabağın bərpası prosesi dayanır. İrəvanın minalanmış ərazilərin xəritəsini verməməsi üzündən yaranan ləngiməyə rəğmən təmizləmə, eyni zamanda bərpa işləri sürətlə davam edir. Füzulidən Şuşaya, Şuşadan Cəbrayıla, Horadizdən Zəngilana, Bərdədən Ağdama avtomagistralların tikintisi, Füzulidə beynəlxalq aeroportun tikintisi, elektrik enerjisi xətlərinin bərpası, Zəngilanda ağıllı kəndin qurulması işi və s. Bərpa prosesi ilə bağlı prioritetlər isə aydındır. Bölgə yaşıl zonaya çevriləcək, bərpa olunan enerji potensialı realiz olunacaq, ağıllı kənd və şəhərlər qurulacaq. Qarşıdan gələn 3 il ərzində biz bütün əsas infrastruktur layihələrini, dəmir yolu, avtomobil yolları, elektrik enerjisi istehsalı və su təchizatı layihələrini başa çatdıracaq və tikinti işlərinin fəal fazasında olacaq. Böyük miqyaslı bərpa prosesində eləcə də ondan sonraki dövrdə Qarabağın həm də regional əməkdaşlıq platformasına çevriləcəyi gözlənilir. Azərbaycanın Qarabağ bölgəsini dost ölkələrin, xüsusilə Türk dövlətlərinin ortaq iqtisadi əməkdaşlıq platformasına çevirmək niyyəti, habelə bununla bağlı təşəbbüskarlığı həm ərazilərin və regional kommunikasiya xətlərinin sürətlə bərpasına imkan verəcək, həm də sərmayə qoymaqda maraqlı olan Türk ölkələrinə əlavə iqtisadi imkanlar yaradacaq. Türk Şurası ölkələri iqtisadi əməkdaşlıq məsələlərini aktiv şəkildə müzakirə edirlər. Xüsusilə Türkiyə və Özbəkistan Qarabağın yenidən qurulması layihələrində iştirak arzusunu
açıq şəkildə bəyan etməsi, artıq bəzi şirkətlərin praktiki işə başlaması təqdirə layiq aldı. Münaqişənin tarixdə qalmasının yaratdığı reallıqlar həm də nəqliyyat kommunikasiya damarlarının şaxələndirilməsi ilə şərtlənir. Artıq söhbət yalnız bölgə ölkələri arasında köhnə və yeni nəqliyyat dəhlizlərinin işlək vəziyyətə gətirilməsindən yox, həm də qitələr arası bağlantılardan gedir. Xüsusilə üzərində dayanılan və bütün iştirakçıların strateji maraqları ilə uzlaşan Zəngəzur dəhlizi isə tranzit koridorunun ən strateji həlqələrindən biri kimi diqqət çəkir. Avrasiyanın yeni nəqliyyat damarı kimi baxılan dəhlizin bölgədə kommunikasiyanın rentabelliyi, çevikliyini təmin etmə perspektivi xüsusilə səmərəli görünür. Yeni nəqliyyat koridoru vasitəsilə Azərbaycan öz dəmir yolunu Naxçıvan və Türkiyə ilə birləşdirəcək. Yeri gəlmişkən, Zəngəzur dəhlizi Azərbaycanla Türkiyə arasında məsafəni 400 km qısaldacaq, Naxçıvanı isə blokadadan çıxaracaq. Rusiyanın Azərbaycan, Ermənistan ərazilərindən Türkiyə ilə əlavə əlaqəsi yaranacaq. İran, Rusiya və Ermənistan arasında bağlantı formalaşacaq. Türkiyənin Orta Asiyaya çıxışı təmin olunacaq və s. Tarihi İpek yolu projesini herkes biliyor. Özellikle Çin ve Avrupa arasında kara yolu ve demir yolu taşımacılığının geliştirilmesi anlamında bu hattın yeniden canlandırılması amaçlanıyor. Zengezur koridoru da bu zincirin çok önemli bir halkası olacak. Özellikle Azerbaycan ve Türkiye arasındaki ikili ticaretin de gelişmesine ivme katacak. 15 milyar dolarlık bir hedef seviye vardı iki ülke arasında ticaret hacmi noktasında. Belki bunun da çok üzerine çıkmasını sağlayacak önemli bir koridor. Göründüğü kimi münaqişənin sona çatması Türk dünyası üçün də yeni perspektivlər açır. Mövcud əməkdaşlıq platformaları və nəqliyyat dəhlizləri isə bu coğrafiyanın siyasi-iqtisadi inteqrasiyasını sürətləndirəcək kimi görünür. Zəngəzur dəhlizi 1,1 trilyon dollardan çox nominal ümumi daxili məhsulu olan Türk dilli ölkələri iqtisadi baxımdan birləşdirməklə yanaşı ölkəmizin strateji əhəmiyyətini də artıracaq. Sovet dövründə yay tətilini Qarabağda keçirənlər ya dəmir yol vağzalına, ya da üzərində Şuşa, Laçın, Kəlbəcər və s. yazılmış avtobuslara tələsirdilər. İndi bütün Azərbaycan tələsir. Böyük qayıdış həyəcanı ilə artıq avtobuslarda hazırdır. Toz basmış xəyallarımızı və çamadanlarımızı dərinliklərdən çıxarmaq vaxtıdır. Bu ölümcül silah Ermənistanın əlinə necə düşdü? Hələ ki cavab ala bilməmişik. Amma alacağıq. Tarixi zəfərimizi açıq səma altında nümayiş etdirən unikal park. Hərbi qənimətlər parkına gələn hər bir insan ordumuzun, silahlı qüvvələrimizin gücünü görəcəkdir. İradəmizi görəcəkdir. Parkın arasındakı hər bir element demək olar ki, unikaldır. Dünya üçün bu qələbə, bu hərbi qənimətlər maraqlıdır. Bu qələbə xalqın və liderin qələbəsidir. Zəngəzur dəhlizinin perspektivləri və ermənilərdə xof yaradan tərəfi haqda daha bir neçə kəlmə. Ad Universitetindəki beynəlxalq konfransda Prezident İlham Əliyevin Zəngəzurun vaxtı ilə Azərbaycan ərazisi olduğu, Sevan Gölünün Göyçə Gölü adlandırıldığı barədə fikirləri erməni siyasətçilərin ağla sığmaz versiyalar irəli sürməsi ilə nəticələndi. Qarşı tərəf Prezidentin biz ora qayıdacağıq, ancaq mən demirəm ki, biz ora tank üzərinə qayıdacağıq. Biz Zəngəzur dəhlizinə qayıdıb orada yoldan istifadə edəcəyiksə, niyə biz İrəvana qayıtmayaq tezisini Ermənistanın bir dövlət olaraq müstəqilliyinin sonu kimi tirajlamağa səy göstərir. Dünya erməni havadarlarını bu layihənin gerçəkləşməsinə mani olmağa çağırırlar. Əslində, qorxunun cana faydası olmaz deyirlər, amma ermənilər üçün belə ideyalar onların qəflət yuxusundan ayılmaları üçün soyuq duş effekti təsiri bağışlaya bilər. Məhz illüziya dünyasından ayılmaq lazımdır ki, Qarabağı biz azad etdik, ağrı dağı almaq sizin üzərinizə düşür kimi avanturist, cəfəng fikirlərin erməni etnosu üçün hansı aqibəti hazırladığının fərqinə varasan. Azərbaycanın isə Ermənistan ərazisinə sahiblənmək kimi hər hansı bir ambisiyası yoxdur. Bizi düşməndən fərqləndirən də həm də bu keyfiyyətdir. Xatırlayıram ki, bir neçə il bundan əvvəl gənc ermənilərlə görüşdə o vaxtki prezident, cinayətkar prezident Sarkisyandan soruşulanda ki, biz Türkiyədə qədim torpağımıza nə vaxt qayıdacaq? O dedi ki, bizim nəsil bu qələbəni qazandı. Bunu etmək sizin öhdənizə düşür. Onların psixologiyası,
budur. Onları elə böyüdüblər ki, onlar dünyanın ən böyük millətidir. Hər tərəfli dəstəyə layiqdirlər. Hər kəs onlara borçludur. Heç kim bilmir nəyə görə və onlar şəxsi və korporativ üstünlüklər əldə etmək üçün saxta tarixlərindən istifadə edirdilər. İndi hamı başa düşəndə ki, onların ordusu mövcud deyil, onların 10 min fəralisi var. 10 min məğlub edilməz ordu onların bütün qavrayışı dəyişib. Siz tamamilə haqlısınız. Bu travmadır, psixoloji travma. Lakin kimsə cavab deyildi? Özləri. Yalnız hakimiyyətdə olanlar deyil, bütün cəmiyyət cavab deyildi. Beləliklə, ölkə başçısının ADA Universitetinə keçirdən Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı beynəlxalq konfransdakı çıxışının təhlilini yekunlaşdırmağa çalışsaq, bir daha əmin olarıq ki, Azərbaycan dövləti post-münaqişə dövrünə progressiv amallar və bəşəri dəyərlərlə adlayır. Azərbaycan münaqişəyə qədər mövcud olan düşmənçiliyə son qoymaq və münasibətlərdə yeni səhifə açmaq üçün bütün mümkün imkanlardan istifadə edir. Bu baxımdan ADA Universitetində təşkil olunan və 3 saatdan artıq davam edən tədbirdə 20-yə yaxın ölkədən 27 nümayəndənin iştirakı, onların əslində post-konflikt dövründə bölgənin gələcəyinə aid hadisələrə marağı və həssaslığı deyil. Əsasən, torpaqlarını işğaldan azad etmiş Azərbaycanla həmrəylik nümayiş etdirilməsi ilə bağlıdır. Konfrans vasitəsilə dünya ictimaiyyətinə ötürülən mesajları belə sıralamaq olar. Post-müharibə dövründə yeni regional əməkdaşlıq və perspektivlər haqqında dünya ictimaiyyətini dolğun məlumatlandırmaq, düşmənin məkirli planlarına qarşı hücum diplomatiyasını davam etdirmək, o cümlədən Cənubi Qafqazda siyasi gündəliyi əldə saxlamaq. Beləliklə, həm Azərbaycanın post-müharibə dövrü haqqında görüşlərini dünya ictimaiyyətinə çatdırmaq, həm də 21-ci əsrin texnologiyası əsasında əldə edilən uğurların nəticələri ilə bağlı beynəlxalq ictimaiyyəti çaşdırmağa çalışan düşmənin təbliğat cəhdlərini heçə endirməkdən ötürü bu cür fəaliyyət olduqca əhəmiyyətli görünür. Başqa sözlə, cəbhədəki qalibiyyətin media müstəvisində də davamına ehtiyac var. Bu mənada gündəmi Azərbaycan lehinə formalaşdırılan açıqlamalar və görüşlər heç şübhəsiz ki, strateji önəm daşıyır. Erməni ideologiyasının təhlükəli tərəflərinin beyin mərkəzləri və media platformasında saf çürük edilməsi, İrəvanın post-münaqişə dövrü üçün müəyyənləşdirdiyi argumentləri puç etmək baxımından da xüsusi çəkiyə sahibdir. Çünki prezidentin də dəfələrlə qeyd etdiyi kimi indi top Ermənistan tərəfindədir və onların yeni reallıqlara rasional baxışları gələcək əməkdaşlığın təməli bölgədə təhlükəsizliyin təminatçısı olacaq. Pozucu fəaliyyət strategiyasının Ermənistana nələr vəd etdiyi məsələsində Bakıda Hərbi Qənimətlər Parkının açılışında da toxunan Prezident İlham Əliyevin sözlərinə görə revanşist hisslər qarşı tərəf üçün daha dumanlı bir gələcək hazırlayacaq. Azərbaycan xalqının tarixinə qızıl hərflərlə yazılan, vətən müharibəsində qazanılan qələbənin rəmzinə çevrilən park həm də böyük ənənələr olan bir xalqın iradəsini, qalibiyyət ruhunu özündə ehtiva edir. Növbəti süjeti təqdim edirik. Azərbaycanın vətən müharibəsində qələbəsini rəsmiləşməsindən bir gün sonra, noyabrın 11-də Ali Başkomandan hərbiçilərlə görüşündə düşmənin məhv edilmiş və qənimət götürülmüş texnikasının nümayişi üçün planlarının olduğunu dedi. Dekabrın 10-da Zəfər Paradında həmin texnikaların bir qismi nümayiş etdirildi. Eyni zamanda Prezident İlham Əliyev Hərbi Qənimətlər Parkının salınması haqda təşəbbüs irəli sürdü. Çox qısa zamanda görülən geniş miqyaslı işlər artıq yekunlaşıb. Açıq səma altında unikal park salınıb. Təfərrüatlar ilk rəsmi ziyarətçinin gəlişindən sonra. Ali Başkomandan İlham Əliyev tərəfindən təsdiqlənən mükəmməl hərbi strategiya və taktika döyüş meydanında Azərbaycan ordusunun dəmir yumruq əməliyyatını sürətlə və az itki ilə həyata keçirməyə imkan verirdi. Nəticədə düşmən tərəfinin 30 il ərzində möhkəmləndirdiyi müdafiə xətləri yarılır, hərbi resursları məhv edilirdi. Canlı qüvvələri isə sözün həqiqi mənasında mövqeylərini qoyub qaçırdılar.
atıcı silahlar, ağır texnikalar, raket kompleksleri, hərbi nəqliyyatlar və s. hərbi qənimətlər sırasındadır. Zəfər paradının ən yadda qalan və simvolik kompozisiyalarından biri. Azərbaycan Silahlı Qüvvələrinin işğaldan azad olunan torpaqlarda düşməndən qənimət götürdüyü avtomobilin nömrə nişanından hazırlanan lövhə parkın ərazisindədir. Hərbi qənimətlər parkında bu lövhə nümayiş etdirilir və burada sərgilənən yük maşınlarının nömrələri sadəcə götürülmüş texnikanın kiçik hissəsini təşkil edir. 522 düşmənin yük maşınını məhv edilib, qənimət kimi götürülüb və bura gələn hər bir insan, Azərbaycan vətəndaşı, ölkəmizin qonağı gələcək və bunu görəcək. Və ermənilər də bunu görsünlər. Görsünlər ki, onların bəd əməlləri cavabsız qalmadı. Budur onlara verilən cavab. Qarabağ Azərbaycandır. 44 günlük vətən müharibəsi dövründə döyüş meydanında davamlı məğlubiyyətlər alan düşmən insanlıq əleyhinə və müharibə cinayətləri törədir. O cümlədən döyüş bölgəsindən uzaqda olan ərazilərə raket zərbələri endirir, dinç sakinləri qətlə yetirirdi. Həmin faktları xronoloji ardıcıllıqla özündə əks etdirən lövhə parkın giriş hissəsində yerləşdirilib. Raketlərin qalıqlarına da rast gəlirik. Şuşanı və bu İskəndər M raketləri ilə ermənilər atəşə tutmuşdular. Hardandı bu raketlər Ermənistan ordusunda? Bu raketlər olmamalıydı. Artıq bu əyani sübutdur. Ermənistanın hərbi cinayətinin sübutudur. Və biz cavab istəyirik. Bu ölümcül silah Ermənistanın əlinə necə düşdü? Hələ ki cavab ala bilməmişik. Amma alacaq. Hər kəs gəlsin, görsün. Şuşanı, bizim qədim şəhərimizi Ermənistan İskəndər M raketləri ilə məhv etməyə çalışırdı. Şuşanı biz azad edəndən sonra bundan istifadə etdilər. Bizdə kifayət qədər məlumat var. Sadəcə olaraq biz rəsmi açıqlama gözləyirik. Hər kəs gəlib bunu görəcək. Erməni vəhşiliyinin, hərbi cinayətin növbəti əyani sübutudur. Düşmənin döyüş meydanında iki seçimi var idi. Ya yerindəcə məhv edilməli, ya da qaçmalı idi. Parkın ərazisindəki qənimətlər bu seçimlərdən hansının edildiyini açıq göstərir. Düşmənin 150-yə dək ağır texnikası, T-72 tankları, BMP piyadaların döyüş maşınları, KUB zenit raket kompleksi, Qvazdika özü yeriyən artilleriya qurğusu, ASA zenit raket kompleksi və digər eksponatları da bu sıraya daxil etmək olar. Vətən müharibəsində döyüş həm də informasiya cəhbəsində davam edirdi. Dünya ictimaiyyəti və beynəlxalq kütləvi informasiya vasitələri münaqişə bölgəsi haqda ən son məlumatları ən etibarlı birinci mənbədən Azərbaycan prezidentindən alırdı. Qələbə tweetləri, aparıcı media qurumlarına müsahibələr, xalqa müraciətlərdən ibarət hissələr parkın ərazisindəki video zalda nümayiş etdirilir. Parkın ərazisindəki hər bir element demək olar ki, unikaldır. Məsələn, işıq dirəkləri üçün mərmi ərintilərindən istifadə olunub. Oturacaqların alt hissəsinə diqqət yetirdikdə onlar qənimət kimi ələ keçirilmiş mərmi yeşillərindən hazırlanıb. Tullantı yeşillərinə gəldikdə isə onlar tank mərmisinin barıt atıcısının futlarındandır. Hərbi qənimətlər parkının ən maraqlı hissələrindən biri 30 il ərzində düşmən tərəfindən möhkəmləndirilmiş müdafiə mövqeyi əks olunan özündə 10 elementdən ibarət mühəndis maneələr sisteminə ehtiva edən yerdir. 5 metr enində 3-4 metr dərinlikdə qazılan tank əleyhinə xəndək. Mina sahəsi. Tank əleyhinə beton dirəklər. Tank əleyhinə metal kirpilər. Alçaq dirəklər üzərində tikanlı məftildən tor.
maniyeler sistemi Füzuli, Cəbrayıl, Ağdam, Tərtər ve Goranboy istiqamətində Azərbaycan ordusu bölmelerinin dəf etməli olduğu mühendis sistemlerinden idi. 30 il ərzində möhkəmləndirilən mövqelerin daxilində isə döyüş postu, əskər kazarması yerleşir. Kazarmanın yaxınlığında artilleri ateşleri ve hava zərbələrindən korunmak için zavod üsulu ile hazırlanmış sığınacağın da şahidi. Ve burada şəxsi heyetin uzun müddət qala bilmesi için mexaniki üsulla hazırlanmış havalandırma sisteminde görürük. Bu üsulla işleyir. Döyüş mövqeyində atıcı, pulemetçi, qumbara atan səngərləri, uzun müddətli atəş nöqtələri yerləşdirilib. 44 günlük vətən müharibəsi düşmən ordusu haqda bir çox mifləri də dağıtmış oldu. Məhz bunun nəticəsində Ermənistanda 10 mindən çox fərarı qeyd alındı. Mövqeylərini atıb qaçmamaları üçünsə istifadə olunan üsul yerlərinə zəncirlənməkdən ibarət idi. Azərbaycan ordusuna karşı bu tip kustar üsulla hazırlanmış silahlardan da istifadə olunurdu. Özelliği ondan ibarətdir ki, mina atandan istifadə etmək üçün reislə arxaya doğru çekilir, ateş açılır, daha sonra reislə gizlədilirdi. Ve bununla da ateş nöqtəsini tapmaq bizim için çətinləşirdi. Misiya çətin idi, ama mümkünsüz deyildi. Hərbi qənimətlər parkı qazanılan tarixi zəfərin nümayişi baxımından xüsusi əhəmiyyət kəsb edir. Park ilk növbədə bura gələn hər bir ziyarətçisinə 44 günlük vətən müharibəsinin nəticələrini nəzərdən keçirməyə, yaddaşını təzələməyə imkan yaradacaq. Bu da böyük qələbəni xalqımızın mədəni kodunun bir hissəsi kimi qoruyub saxlamağa imkan verəcək. Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyevin iştirakı ilə Bakıda açılışı qeyd edilən Hərbi Qənimətlər Parkı 2-ci Qarabağ Savaşına qazanılan qələbənin simvolik nümayişi olmaqla yanaşı, həm də tarixi memarlıq və qəhrəmanlıq kompleksi kimi yaddaşlarda qalacaq. Çünki məhz bu kompleksdə 30 il torpaqlarımızı işğal altına saxlayan, Qarabağın maddi mənəvi dəyərlərini məhv edən təcavüzkar Ermənistana məxsus döyüş texnikalarının Qüdrətli Azərbaycan ordusu tərəfindən darmadağın edildiyinin nişanələri öz əksini tapır. 2-ci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Xalqımız əbədi bu müharibə ilə bağlı qürur hissi keçirəcək. Biz müzəffər xalq kimi özümüzü təsdiq eləmişik dünyada. Ermənistan isə məğlub edilmiş ölkədir. Bizim qarşımızda diz çökmüş ölkədir. Başını, boynunu bükmüş ölkədir. Həmişə belə olacaq. Bəli, düşmən bugün bütün təbliğat ruporları ilə vətən müharibəsinin nəticələrini dəyişməyə çalışır. Ermənistanın haqlı tərəf olduğunu göstərmək, separatçı rejimin müstəqilliyinin labidliyi fikrini beynəlxalq tribunalara daşımaq, özünü sülhsevər, kompromisə hazır tərəf kimi təqdim etmək istəyir. Halbuki, Ermənistanın 30 il ərzində işğal altında saxladığı ərazilərin azad edilməsi zamanı ortaya çıxan acı mənzərə tamamilə bunun əksini göstərir. 2019-cu ildə yeni ərazilər uğrunda yeni müharibə, hədələyici bəyanatını verən Ermənistanın o vaxtki müdafiə nazirinin sözlərinə reaksiya verən Nikol Paşinyan, əgər o başqa cür danışsaydı, onu vəzifəsindən azad edərdim tipli həqarət dolu, ironiyalı fikir səsləndirməklə çağdaş erməni şovinizminin əsl mahiyyətinə aydınlıq gətirdi. Elə ona görə də dünya hərb tarixinə əbədi yazılan dəmir yumruq əməliyyatı ilə üz-üzə qaldı. Biz 21-ci əsrin müharibəsini aparmışdıq və bugün artıq sir deyil ki, dünyanın aparıcı hərbi məktəblərində 2-ci Qarabağ müharibəsindəki
əməliyyatlarımız, bizim uğurlarımız, qələbəmiz öyrənilir. Və dünya mətbuatında artıq dəfələrlə məlumat verilmişdir ki, dünyanın aparıcı ölkələri, o cümlədən Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Almanya və digər inkişaf etmiş və digər ölkələr İkinci Qarabağ müharibəsinin bütün aspektlərini öyrənirlər. Öz ordularını müasir standartlara, müasir tələblərə uyğunlaşdırmaq istəyirlər. Biz nəinki 21-ci əsrin müharibəsini nümayiş etdirmişik, biz dünyada heç vaxt olmayan qələbəni qazanmışıq. Çətin relyef şəraitində düşmənin bir neçə istehkamı qarşısında biz peşəkarlıq, məharət, güc, hərbi elm qoyduq və istədiyimizə nail olduq, düşməni torpaqlarımızdan qovduq. Və bugün Ermənistan məğlub tərəfdir. Onun ordusu hələ uzun illər özünə gələ bilməyəcək dərəcədə darmadağın edilib. Bugün arasına verilən müharibə bəyanatları isə revanş hissi ilə yaşayan ermənilərə müsbət heç nə vəd etmir. İkinci Qarabağ müharibəsi zamanı düşmənin məhv edilmiş və qənimət kimi götürülmüş 125 artilleriya topu, 366 tank, 7 S-300 zenit raket kompleksi, 50-dən çox digər zenit raket kompleksləri, 522 yük avtomaşını və digər texnikalar, yenidən silahlanmaq və hərbi avantüralara əl atmaq niyyətində düşən İrəvana nəticə çıxarmaq üçün çox ciddi xəbərdarlıq olmalıdır. O anlamalıdır ki, tarixi həqiqətləri dəyişmək olmaz. Məğlub Ermənistan istəsə də istəməsə də Qarabağın azad edildiyi və regionda yeni reallıqların yarandığı faktı ilə barışmaq məcburiyyətindədir. Biz bütün azad edilmiş torpaqları bərpa edəcəyik. Sadəcə olaraq, heç vaxt erməni vəhşiliyini biz unutmamalıyıq. Biz çox xeyirxah xalqıq. Bu həm bizim üstünlüyümüzdür. Eyni zamanda qarşısında vəhşi olanda xeyirxah olmaq olmaz. Onlara elə cavab verməliyik ki, əbədi bunu saxlasınlar öz tarixi yaddaşlarında. Heç vaxt bu silinməsin onların yaddaşlarından. Və silinməyəcək. Və bugün orada baş qaldıran bəzi revanşist qüvvələr də bilməlidirlər. Dəmir yumruq yerindədir. Lazım olarsa elə əzəri bunların başını da əbədi buna son qoyulacaq. Bəli, Ermənistan 44 günlük müharibədə üzləşdiyi ağır məğlubiyyətin səbəblərini təhlil etməli və ən əsası düzgün nəticə çıxarmalıdır. İkinci Qarabağ müharibəsi həm də nəyi göstərdi? Onu göstərdi ki, Azərbaycanda gənc vətənpərvərlər nəsli yetişib və müharibənin taleyini də onlar həll etdilər. Vətənpərvərlik ruhuna tərbiyə alan gənclər əcdadlarının irsinə sahib olmaqdan ötürü vətən, torpaq yolunda canlarından keçdilər və şəhidlik zirvəsinə ucaldılar. Qələbə bayraqlarını işğaldan azad edilən ərazilərə sancan qəhrəman hərbçilərimiz isə dövlət və xalq nəzərində hər zaman ən böyük diqqət və hörmətə layiqdirlər. Bu qələbə dövlətimizin və ordumuzun qələbəsidir. Bu qələbə xalqımızın, birliyinin, vətənpərvərliyinin, həmrəyliyinin qələbəsidir. Bu qələbə, cənab prezident, şəxsən sizin, Müzəffər Ali Başkomandanımızın qələbəsidir. Müharibədə ağır döyüşlər atlarkən, vətən torpağın əl qarşısını azad edərkən, siz, Müzəffər Ali Başkomandanın döyüş əhəmiyyətini qat-qat artıran mənəvi dəstəyini hiss etmişik. Mən avar xalqın nümayəndəsiyəm. Mən Azərbaycan vətəndaşıyam. Bizim bir adımız var. Biz Azərbaycanlıyıq. Və Azərbaycanlı olmağımızla hər birimiz həmişə fəxr etmişik. Bugün də fəxr edirik. Möhtərəm cənab prezident, cənab Ali Başkomandan, sizə əmin edirik ki, bütün Azərbaycan sərhədlərinin mühafizəyə götürülməsi kimi çətin və şərəfli tapşırığın öhdəsindən, bundan sonra da əzmkarlıqla öhdəsindən gələcəyik. Qürurluyam ki, mən qalib Ali Başkomandanın, qalib dövlətin, qalib xalqın zabitiyəm. Sizə Ali Başkomandan kimi öz dərin təşəkkürünü bildirmək istəyirəm.
Siz halkımızın üzünü ağ eləmişsiniz. Dünya Azərbaycanlılarının üzünü ağ eləmişsiniz. Bizim qələbəmiz təkcə xalqımızın qələbəsi deyil, bütün Türk dünyası bizim qələbəmizlə fəxr edir. Vətənpərvərlik hər şeydir. Vətənpərvərlik duyğusu insanı hər cür qəhrəmanlığa aparır. Yetər ki, bu hissə faşizm, irqçilik, şovinizm elementləri qatmayasan. Bugün erməni cəmiyyətində yetişən gənclər, azərbaycanlılarla bir yerdə yaşamaq istəmədiklərini televiziya kameraları qarşısında dilə gətirənlər əsla vətənpərvər deyil. Onlar manqurtlaşmış etnosun üst qatıdır. Zombilər yetişdirilən ölkədə vətən, torpaq sevgisindən danışmağa dəyməz. Buradan çıxan nəticə isə budur. Müasir dünyada başqa xalqın haqqını tapdalamaq, onun ərazisini işğal altında saxlamaq, sərvətlərini talamaq və bu vəziyyətin heç vaxt dəyişməyəcəyini ümid etmək sadəcə olaraq ağılsızlıqdır. Olmaz. Ermənistanda revanşizmə çağırış edənlər bilməlidirlər ki, onların qarşısında böyük ənənələri, min illik qəhrəmanlıq tarixi olan bir xalq, bir dövlət və bu dövlətin qüdrətli sərkərdəsi dayanır. Belə bir xalqa həqarət etmək isə həqarət edənin özünə yeni müsibətlər gətirə bilər. Bir beynəlxalq tədbirdə hansı erməni mənə sual vermişdi ki, orada deməli snayper müharibəsi gedir, yaxud da ki erməni əskərləri ölür. Dedim ki, ölmək istəmirsə rədd olsun bizim torpağımızda. Müharibə dövründə dəfələrlə demişdim. Tarix versin mənə Ermənistan rəhbəri, nə vaxt rədd olur bizim torpağımızdan. Həmən an biz müharibəni dayandırırıq. Belə də oldu. 300-dən çox şəhər və kənd döyüş meydanında azad edildi. Ermənistan ordusunun beli qırıldı. Ermənistan ordusu məhv edildi. 10 min fərari olan ordu biabırçılıq və rəzalətdir. Hərbi qənimətlər parkı Azərbaycan xalqı və bütün dost ölkələrin qürur məkanına çevrilir. Müharibə öncəsi tezliklə tanklarımız Bakı küçələrində olacaq deyən qarşı tərəf isə hayküy qaldıraraq belə bir parkın istifadəyə verilməsini erməni xalqı üçün təhqir adlandırır. Beynəlxalq təşkilatlara Azərbaycanın dırnaqarası düşmənçiliyi barədə müraciətlər ünvanlayır. Əsas tezis də odur ki, Azərbaycan dünya ksenofobiyasının mərkəzidir. Rəsmi Bakı Qarabağda yaşayan ermənilərə tolerans münasibət bəsləmək niyyətində deyil, hərbi qənimətlər parkında erməni əskərinin manikenini düzəltməklə erməni xalqının şərəfini alçaldır. Doğrusu, şərəf məsələsi bir qədər ermənilərə münasibətdə mübahisəlidir. Çünki ərazisini işğal etdiyi bir xalqın maddi mənəvi abidlərini darmadağın edən, onun sərvətlərini talayan, dəmir yumruqdan sonra aidi məişət əşyalarını, hətta unitazı belə özləri ilə götürərək döyüş meydanından qaçan bir etnosun, bir ordunun şərəfi olmaz. Bu bir mənalıdır. Başqa xalqa məxsus əraziləri zəbt edib, onu geri qaytarmamaq üçün istehkamlar, bunkerlər, keçilməz sədlər yaradan və bugün dünya liderlərdən yalvarıb onlardan mərhəmət dilənən bir düşmənin dırnaqarası ləyaqətli məğlubiyyəti onun insanlıq əleyhinə törətdiklərinin yanında son dərəcə ləyaqətsiz görünür. Növbəti süjeti təqdim edirik. Azərbaycan Prezidentinin Ada Universitetində dünyanın aparıcı beyin mərkəzlərinin nümayəndələri ilə görüşü və hərbi qənimətlər parkının açılışı zamanı verdiyi bəyanatlar bugün tək Ermənistanda deyil, dünyanın müxtəlif paytaxtlarında, xüsusilə də erməni diasporadan yaxın dairələrdə ciddi şəkildə təhlil edilir və konkret qənaətlər ortaya qoyulur. Dövlət başçısının tezislərinin ana xəttini təşkil edən əsas məsələ isə odur ki, rəsmi Bakı 44 günlük müharibənin diktə etdiyi şərtlərin həyata keçirilməsində heç bir güzəştə getməyəcək. Yeni ordu quruculuğu ilə bağlı manipulyativ gedişlərə adekvat reaksiyasını ortaya qoyacaq. Əlbəttə, Ermənistan hazırda davrandığı kimi özünü aparsa, onlar bugün tamamilə ruhdan düşmüş, təşkilatlanmamış vəziyyətdədir. Ordu yoxdur. Revanş haqqında düşünməyə əsas belə yoxdur. Mən bu haqda danışmışam. Ermənistanın ordusunun modernləşdirilməsi ilə bağlı Rusiya ilə danışıqlar aparması bizi narahat edir. Bu narahatlıq Rusiya rəsmilərinə çatdırılmışdır.
Nə üçün müasirləşdirilir onların ordusu? Revanşla bağlı istənilən imkan lazımsız gərginliyə səbəb olacaq. Müşahidələr göstərir ki, bugün revanş ideyası Ermənistanın daxilində deyil, daha çox erməni lobbisinin siyasi elitaya təsir gücü olan ölkələrdə aktual xarakter daşıyır. Çünki revanş nəzəriyyəsinin müəllifləri arasında iyunun 20-sinə planlaşdırılan erkən parlament seçkiləri ilə bağlı ortaya çıxan fikir ayrılıqları cəmiyyətdə Azərbaycanla hesablaşmaq tezisinin arxa plana atıldığı təsiratını yaradır. Siyasi establishmentin üst qatında yer alan parazit təxəyyüllü liderlərin ordu barədə pesimist düşüncələri isə geriyə dönüşün mümkünsüzlüyü həqiqətinin qavranılmasına gətirib çıxarır. Hazırda post-müharibə dövrünün prioritetlərinin real müstəviyə keçirilməsi önündə ən ciddi maniyə bəzi mərkəzlərin neytrallıq hissini tam itirərək düşmənə vədlər verməsi və onu yeni avanturalara həvəsləndirməsidir. Avropa İttifaqının rəsmi nümayəndəsinin İrəvanda özünü separatçı rejimin xarici işlər naziri adlandıran şəxslə görüşməsi bu prosesin tərkib hissəsidir. Bəlli mərkəzlərin Ermənistan ordusunun modernizasiyasının üzərinə götürmək niyyəti isə regionda sabitlik balansını uzun müddətə poza biləcək faktora çevrilə bilər. Ermənistan hal-hazırda itirilmiş, uduzulmuş müharibədən sonra müəyyən revanşist sloganlar səsləndirir və bu ərazilərin, məsələn, Nikol Paşinyan parlamentdə çıxışı zamanı da yenidən Qarabağ ərazisinə Ermənistan ərazi iddialarını bildirmişdir və ümidləri var ki, onlar hansısa bir şəkildə yenidən ordu quruculuğuna məşğul olacaqlar və hansısa bir şəkildə revanş edəcəklər. Amma bu, özünü aldatmaq meyilləridir təbii ki, çünki Ermənistanın hal-hazırda orada quruculuqla məşğul olmaq üçün yetərli resursları yoxdur. Hər bir halda istər ATƏT-in Minsk qrupu həmsədrlərinin son bəyanatı, onların post-müharibə dövründə də faydalı ola biləcəkləri barədə dedikləri, istərsə də bu deyilənlərdən maksimum pozitiv nüanslar qoparmağa çalışan Ermənistan hakimiyyəti 27 sentyabrdan əvvəlki status-quo-nun qayıtmayacağını dərk etməlidir. Azərbaycanı dünya ksenofobiyasının mərkəzi adlandırmaq, prezidentin Ermənistanın gələcəyi ilə bağlı fikirləri qarşısında dərhal beynəlxalq dəstək axtarışına çıxmaq, bu arada seçki müddətinin yaxınlaşdığını nəzərə alaraq ara-sıra sərt mesajlar verməklə hərbi qənimətlər parkının açılışını erməni şərəfinə alçaldan fakt kimi təqdim etməyə çalışmaqla və bu məsələdə kiçik bacısı rolunda çıxış etdiyi Fransanın etirazına nail olmaqla İrəvan 10 noyabr sazişinin şərtlərini dəyişə bilməz. Beynəlxalq hüquq Azərbaycanın tərəfindədir. Ermənistan Azərbaycan torpaqlarını 30 il müddətində işğal altında saxlayıbdır. Ermənistanın bugün əlində tarixi bir şans yaranıb ki, mövcud Azərbaycan tərəfindən yaradılmış bu mövcud reallıqlardan istifadə eləsinlər və nəhayət ki, dalan bir ölkədən çıxsınlar və normal dünyaya inteqrasiya eləyən, sivilizasiyaya yaxınlaşan bir ölkəyə çevrilsinlər və terrorçu və separatizm siyasəti yürüdən bir ölkədən artıq çıxsınlar. Hələ ki, Ermənistan bütün mümkün ünvanlardan dəstək almaqla vəziyyəti azacıq da olsa xeyrinə dəyişməyə cəhd edir. Amerika Birləşmiş Ştatlarına soyqırımı, Fransaya silah və pul, Rusiya İttifaq dövləti, atom elektrik stansiyası tikmək, 102-ci bazanın genişləndirilməsi üçün yalvaran İrəvan bu üç ölkənin toplandığı ATƏT-in Minsk qrupunun fəaliyyətinin davamını da arzulayır. Bu ara Türkiyə-Rusiya münasibətlərinə çat gətirə bildiklərini düşünən düşmən tərəf, ayı xidməti göstərdiyi mərkəzlərin xətti ilə Azərbaycanın mövqeyindən döndürə biləcəyini düşünməklə ciddi yanlışlığa yol verdiyini də anlamalıdır. Vaxt keçdikcə, kimə forpost, kiməsə kiçik bacı obrazı ilə yaxınlaşan Ermənistana bu yanlışlıqları düzəltmək şansı belə tanınmayacaq. Malik Həsənov, Alidə Fərhadqızı, Həftə. Hərbi qənimətlər parkının açılışının Fransada ciddi qıcıq doğurması bir neçə aspektdən izah oluna bilər. Fransadakı erməni diasporu Qarabağ məsələsinə yenidən qayıtmaqla bu ölkədəki təsir elementlərindən daha effektiv şəkildə faydalanmağın mümkünlüyünə özünü inandırıb. Prezident Macron üçün növbəti sınaq, prezident postu uğrunda mübarizə müddəti yaxınlaşdıqca Fransa erməniləri də Parisdən çox şey qopara biləcəklərinin xəyallarını qurur. Xüsusilə də beynəlxalq təşkilatlar vasitəsilə Azərbaycana təzyiq göstərmək məsələsində. İkinci aspekt Frankofoniya adlı amorf bir qurumun 2 üzvünün Cənubi Qafqazdakı gələcək hədəfləri ilə bağlıdır. Doğrudur, Ermənistan heç Fransa üçün də iqtisadi, nəqliyyat, enerji komponentlərinə görə uğurlu partnyor tərəfdaş deyil. Ancaq Parisdəki bəzi qüvvələr münaqişənin yenidən alovlanması fonunda silah ixracı məsələsində təşəbbüsü bəlli dairələrdən ala biləcəyini düşünür. Nəhayət, İrəvan və Paris Türkiyənin tək Avropada deyil, elə Cənubi Qafqazda da möhkəmlənməsini yol verilməz saydığından ideoloji paranoya səhnəsində müttəfiqliyi bölüşür.
O ki qaldı Fransanın Ermənistandakı səfirinin anlaşılmaz məntiqinə, Azərbaycan Xarici İşlər Nazirliyinin məlum bəyanatında bu məsələyə məntiqli cavab öz əksini tapır. Stat. Fransa səfirinin Ermənistanın məğlubiyyətini ləyaqətli məğlubiyyət adlandırması maraq doğurur. Bəlkə Fransa səfirinə görə Ermənistanın 30 ilə yaxın davam edən təcavüzkar siyasəti də ləyaqətli işğal olub. Ləyaqətli davranan ölkə ilk növbədə qonşu ölkənin ərazilərinə iddia ilə çıxış edib, bu ərazilərin bir hissəsini uzun illər işğal altında saxlamaz. 1 milyon insanın hüququnu kobudcasına pozmaz. Mülki şəxslər də daxil olmaqla insanların məqsədli şəkildə qətlə yetirməz. Statın sonu. Parisli siyasətçilərin hərbi qənimətlər parkının açılışına bu qədər etirazı Fransanın vaxtı ilə Əlcəzair və Mərakeşdə törətdiyi cinayətlərin, habelə böyük səhrada keçirilən 17 nüvə sınağı və həmin sınaqlardan əziyyət çəkən insanların taliyi məsələsini qabartmaq məcburiyyətini yaradır. Fransanın bu kimi həssas mövzularda qeyri-obyektiv mövqe sərgiləməyə görəsən ixtiyarı, hüququ çatırmı? Daha ətraflı Elnar Məmmədlinin sujetində. Fransada Azərbaycanın hərbi qənimətlər parkı yaratması kimlərdəsə qıcıq doğurur. İndi bizim tamaşaçımız sual verir. Niyə? Məgər belə oxşar ideyanın reallaşması sadəcə Azərbaycanla mı məhdudlaşır? Yoxsa Fransa məsələn, 2-ci Cahan Savaşından sonra Sovet İttifaqının belə bir təşəbbüsü reallaşdırdığını görməyibmi? Yaxud görübsə, bilibsə SSR-yə niyə etiraz etməyib o zaman? Bu kimi misalları artırmaq da olar. Nouveau musée à Bakou où l'Azerbaïdjan expose du matériel militaire. Azərbaycanın Bakıda açıq səma altında muzey, hərbi qənimətlər parkını yaratması təəccüblü deyil. Belə muzeylər başqa ölkələrdə də var. Bir sıra nümunələri də şəxsən bilirəm. Başa düşürəm ki, qarşı tərəf üçün bunu görmək çətindir. Amma bu təşəbbüsdə qeyri-adi və ya şok edici heç nə yoxdur. Mais il y a rien de choquant ou d'extraordinaire. Ümid edirəm ki, dünyada bir daha müharibələr olmaz və belə muzeylərin yaradılmasına da ehtiyac qalmaz. Amma konkret bu hal mənə tamamilə normal gəlir. Bu normaldır, deyir fransız jurnalisti. Deməli, məsələnin pərdə arxası məğzi heç də Bakıda hərbi qənimətlər parkının yaradılması faktı deyil. Bu sadəcə bəhanədir. Bəs Fransa, daha doğrusu onun bəzi siyasətçiləri nə istəyirlər? Cavab sadə və məntiqlidir. Ölkəmizə növbəti dəfə təzyiq göstərmək, erməni dəyirmanına su tökmək, revanşistləri həvəsləndirmək və daxildə erməni lobbisindən öz məqsədləri və maraqları üçün su istifadə etmək. Hər fürsətdə də bu kimi məsələlərdən yararlanaraq süni gündəm yaratmaq. Yoxsa ki, məsələn, biz sual verə bilərik. Axı, ay Fransa, sənə nə, biz Bakıda və ya hər hansı bir başqa bölgəmizdə park açırıq, yaxud da bina tikirik. Sənə nə? Əgər doğrudan da həmin açıqlama deyilən kağız parçasındakı söz yığınağından bəhs edirsənsə, niyə özünə və ya öz tarixindəki ləkələrlə zəngin olan faktlara diqqət yetirmirsən? Niyə? Nə üçün Əlcəzairə, Mərakeşə, bütün keçmiş müstəmləkələrinə etdiyin zülmlərin hesabını bu günədək vermək istəmirsən? Bu, ədalətdirmi ki, 1960-1966-cı illərdə Böyük Səhrada keçirdiyin 17 nüvə sınağının nəticələrini aradan qaldırmaq istəmirsən? Əlcəzair hökuməti indiyə qədər də səndən bu tələbləri edir ki, o nüvə tullantılarının yaratdığı fəsadları aradan qaldır. Amma nə faydası var? Cəmi bir həftə əvvəl Əlcəzair Xalq Ordusunun baş qərargah rəisi Səid Şanigrixa növbəti dəfə hətta xahişlə Fransa hökumətinə müraciət edib ki, bu məsələdə yardım edin. Amma nəticə var, yoxdur. İndi daha bir sual meydana çıxır. Nüvə sınaqları ilə bağlı aşkar edilməmiş kimyəvi, radioaktiv və zəhərlənmiş tullantıların yerləşdiyi ərazilərə dair topoqrafik xəritələri bu günədək nə üçün Əlcəzairə təqdim etmir? Açılan qənimətlər parkını eleştirmek cürətində, kibində bulunmuş. Bəncə ilk öncə kəndisinə bakmalı. İşlemiş olduqları pek çox suç var. YPG, PKK başta olmaq üzere pek çox terör örgütünü sahada destekliyorlar. Doğrusal ve asimetrik olarak terör örgütlerini kullanıyorlar. Bir diğer tarafıyla Cezayir'de yaptıkları katliamlar ortada. Bugün Sahra bölgesinde veya Sahra altı alanlarda terörle mücadele adı altında yaptıkları, işledikleri insanlık suçları ortada. Müze de Lom, Paris'teki insan müzeyi. Burada Fransa'nın Elcezayir arazilerinde hayata geçirdiği ameliyatlar neticesinde 19. əsrdeki müstəmləkə müharibelerinde öldürülen dövüşçülerin kelle sümükleri saxlanılır. Elcezayir o insanların ruhunun təskinini tapması için o kelle sümüklerini bugüne kadar tələb edir.
Amma Fransanın cavabı nədir? Xeyr, olmaz. Paris'in mərkəzində yerləşən İnsan Muzeyi COVID-19 səbəbindən bağlıdır. Amma pandemiyadan öncə bura ən çox ziyarətçi qəbul edən məkanlardan biri idi. Bir sıra insan hüquqları təşkilatları Fransa hökumətindən bu sümükləri nümayiş etdirməyi dayandırmağı və həmin sümükləri öz ölkələrinə göndərməyi tələb edir. Lakin bu tələblər hələlik rəsmi Paris tərəfindən rədd edilir. Yəqin ki, pandemiya bitdikdən sonra muzey yenidən öz qapılarını ziyarətçilərin üzünə açacaq. Məşhur Fransa inqilabının yadigarı olan qardaşlıq, bərabərlik, azadlıq kimi üstün dəyərlərə hörmət etmək beləmi olur? Bəlkə siz cavab verəsiniz. Bizə haqsız və ədalətsiz şəkildə təzyiq etmək istəyən Fransa siyasətçiləri, biz sizə bizə irad bildirməzdən əvvəl bir anlıq olsa da güzgüyə baxmağı tövsiyə edirik. Elnar Məmmədli, Həftər. Bəli, reallıq budur ki, Fransada daxil olmaqla bəzi qərb dövlətləri, Avropa Parlamenti, Avropa İnsan Hüquqları Məhkəməsi, Amerika Birləşmiş Ştatları Konqresi və digər strukturlarda əyləşən lobbistlər məğlub Ermənistanı reabilitasiya etmək üçün bütün resurslarını, gücünü ortaya qoyublar. Sanki bu dövlət 30 illik işğala, işğal etdiyi ərazilərdə törətdiyi vandalizm aktlarına, soyqırımı cinayətlərinə görə qətiyyən günahkar deyilmiş. Qərb siyasətçiləri İslam mədəniyyətinin incilərini deyil, daha çox ermənilərin terrorçulardan yaratdığı qəhrəmanlara, müqəddəslərə qoyduğu abidələri qorumağa səy göstərir. Bununla belə, Azərbaycan dövlətinin xətti ilə işğaldan azad edilən ərazilərə, müharibədən ziyan çəkmiş bölgələrə xarici jurnalistlərin, beyin mərkəzlərinin, nümayəndələrinin, mütəmadi səfərlərinin təşkili məhz həmin o səylərin iflasa uğradılmasında əsaslı və effektiv rol oynayacaq. Azərbaycanda səfərdə olan beyin mərkəzlərinin nümayəndələri Qənimətlər Parkı, Zəfər Parkında oldular və 44 günlük vətən müharibəsində Azərbaycanın əldə etdiyi uğurun bax bu bariz nümunəsinin şahidi oldular. Azərbaycan üçün böyük yeni imkanların açıldığının şahidi oluruq. Həmçinin region üçün yeni imkanların yaranacağını ümid edirəm. Qarabağın Azərbaycan xalqı üçün nə dərəcədə önəmli olduğunu bilirəm. Həmin ərazilərdən nə qədər azərbaycanlının didərgin düşməsi barədə məlumatım var. Ümid edirəm ki, evlərini itirən şəxslər torpaqlarına geri qayıdıb evlərini yenidən qura biləcəklər. Bəli, Azərbaycan qalibdir. Sizin ordunuz 44 gün ərzində qələbə qazandı. Rayonları ən əsası Şuşanı azad etdi. Bundan da diplomatik geliş edərək münaqişəyə son qoydu. Biz bugün yeni Qafqaz görürük və məncə tezliklə inkişaf etmiş regionda görəcəyik. Bütün Avropa üçün, deyərdim hətta dünya üçün bu qələbə, bu hərbi qənimətlər maraqlıdır. Mən və həmkarlarım bu muzeydə olmağı çox istəyirdik. 44 günlük qələbə asanlıqla əldə olunmayıb. Burada gördükləriniz nümayiş olunan qənimətlər bunun sübutudur. Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev konfrans iştirakçılarına düşmən tərəfindən Azərbaycan ərazisində atılmış İskəndər M raketinin tapılmış qalıqları barədə məlumat verdi. Ermənistanın Gəncə, Bərdə, Tərtər rayonlarına raket hücumları və mülki əhalini hədəfə alması barədə də konfrans iştirakçıları məlumatlandırıldı. Since the pandemic began, mən pandemiya başlayandan Prezident İlham Əliyevin çıxışlarını izləyirdim. O, dünya ictimaiyyətinə maraqlı təkliflər və lazımi mesajlar ötürürdü. Daha sonra isə müharibə dönəmindəki çıxışlarını izlədim. Xalq liderinin arxasındadır. Burada nümayiş olunanlar isə faktlardır. Bu faktlar dünyaya çatdırılmalıdır. Bu qələbə xalqın və liderin qələbəsidir. Çox müsbət təəssüratlarla ayrıldım konfransdan. Ukrayna dövləti daim Prezident İlham Əliyevin siyasətini dəstəkləyib. Bütün Ukrayna mediası həm müharibə dönəmində, həm də müharibədən sonra Azərbaycanın qələbəsini işıqlandırıb. Bu muzey sizin qələbənizin sübutlarıdır. Müşahidələrimizi, suallarımızı və fikirlərimizi Prezidentlə müzakirə etmək imkanımız oldu. Bizə saatlarla zaman ayırmasını çox xoş addım kimi dəyərləndiririk. Xeyli məlumat əldə etdik. Prezident İlham Əliyevin çıxışını və gələcəklə bağlı fikirlərinin mahiyyətinin nə olduğunu öyrənə bildik. Bu da bizə çox yardım etdi. Ümumilikdə beynəlxalq ekspertlər belə görüşlərin və səfərlərin əhəmiyyətini xüsusi vurguladılar. Cənab Prezident 2 saat ərzində bizim suallarımızı dəqiq və səmimi cavablandırdı. Biz gördük ki, bu sadəcə sözdə deyil, artıq inkişaf proqramı hazırdır və işlər başlayıb.
Bu konferans çok önemli çünkü dünya Karabağ'da yaşananları tam anlamıyor, anlamak istemiyor. Burada uluslararası boyutta bir sürü uzmanın, akademisyenin buraya mütehassısın yani davet edilip bunların dinletilmesi, bunlara anlatılması çok önemliydi. Konferans aparıcı ekspertlerin bir araya gelip regionun problemleriyle bağlı Azerbaycan'ın mövqeyini öğrenmek bakımından çok önemlidir. Bu vacib məlumatların birinci şəxsdən öyrənilməsi təqdirə layiqdir. Azərbaycan tərəfinin ölkəsində, ümumilikdə Cənubi Qafqazda sülhün bəqərar olması məsələsinə nə dərəcədə ciddi yanaşdığının şahidi olduq. Bu da iqtisadi layihələr, investisiyalar sayəsində mümkündür. Qonaqlar Ağdamda da olub, oradakı mənzərəni öz gözləri ilə görüblər. Prezident İlham Əliyevin Hərbi Qənimətlər Parkının açılışı zamanı xüsusi toxunduğu daha bir mövzu üzərində ətraflı dayanmaq istərdik. Birinci Qarabağ müharibəsində məğlub olmağımızda Şuşa və Laçının işğalının birbaşa təsiri var. Ötən əsrin 90-cı illərinin əvvəllərində Azərbaycanda mövcud vəziyyət, hakimiyyət uğruna mübarizə, səriştəsiz insanların məsuliyyətsiz davranışı, vətəndaş qarşı durması, cəbhə bölgəsində hərc-mərclik ona gətirib çıxardı ki, günahsız insanlar erməni cəlladlarının qurbanına çevrildilər. Siyasi və dövlətçilik təcrübəsi olmayan o dövrki hakimiyyətin nümayəndələri 30 ilə yaxın vaxt keçsə də bugünə qədər məsuliyyətlərini boyunlarına almır. Əksinə, vaxtı ilə cəbhədə düşmən üzərinə deyil, Milli Məclisə etdikləri hücumu tarixi zərurət kimi təqdim etməyə çalışır. Halbuki, vətəndaş müharibəsinə start vermək, Gəncəni bombalamaq, torpaqlar işğal altına düşdüyü bir vaxtda Azərbaycan əsgərlərini əsir götürmək kimi xəyanətkar hərəkətlər məhz onların vicdanına yazılmalıdır. Xocalı soyqırımından 3 ay keçəndən sonra Şuşa və Laçın işğal altına düşdü və məhz o vaxt faktiki olaraq hakimiyyətə gəlmiş və bu gəlişini rəsmiləşdirmək istəyən AKC Müsavat cütlüyünün həyanəti hesabına bunun nəticəsində Şuşa və Laçın işğal altına düşdü. O vaxt Müdafiə Naziri onların adamı hansı ki söz vermişdi ki, əgər Şuşa əldən geçsə öz başına güllə çakacaq. Olmadı, gəlib sizin yanınızda beynimə bir dənə güllə çakıb burada da yıxılacam. Faktiki olaraq hakimiyyət defakto halk cəbhəsi Müsavatın əlində idi. Və onlar Şuşa və Laçını ermənilərə təhvil verərkən Bakıdakı hakimiyyəti yıxmaq istəmişlər və buna nail oldular. Ondan bir ay keçəndən sonra hərbi çevriş edərək, parlament binasını zəbt edərək hakimiyyəti devirdilər və qanunsuz olaraq hakimiyyətə gəldilər. Onların böyük həyanatidir. Ondan sonra nələr baş verir? Ondan sonra faktiki olaraq ölkə idarə olunmaz vəziyyətə düşür. Kaos, anarkiya, özbaşınalıq, hərcməcilik, talançılıq hökm sürür. Dövlət əmlakının açıq-aşkar mənimsənilməsi, müxtəlif yollarla qeyri-qanuni xaricə satılması, həmin vəsaitin xaricdə saxlanması və bir sözlə dövlət əmlakının talan edilməsi adi hala çevrilir. Biz bunu etiraf etməliyik. Kətlər işğal altında düşürdü. Xalq cəbhəsi Müsavat hakimiyyəti Ermənistana benzin satır. Özləri də bunu etiraf etmişdilər. Azərbaycanın bəzi yerlərində rayonlarda bezi tapılmır. Aman Ermənistan Azərbaycan bezinə xarlı satılır, özlər sülü pulu. Bu həyanət deyir, bəs nədir? Bir il cəmi Azərbaycan xalqı bunlara deyir. Amma görün, bir il ərzində nə qədər büyük ziyan vurdu. Torpaqlarımız əldən getdi, ordunu məhv etdilər, vətəndaş müharibəsinə start verdilər, qardaş qanını tökdülər. Ona görə mən deyəndə ki, bunlar xəyanətkardır, satqındır, düşməndir. Bax, buna əsaslanaraq, tarixi faktlara əsaslanaraq və onların bu mənfur hissləti bugün də özünü bürüzə verir. İkinci Qarabağ müharibəsi zamanında da altdan-altdan bizim ordumuza şər ataraq, haqq işimizə şər ataraq düşmənin dərmanına su tökdülər. Ona görə bu tarixi bilmədən bugünkü reallığa düzgün qiymət vermək mümkün deyil. Azərbaycanın müstəqillik tarixində belə rüsvayçılıq heç vaxt olmuyor. Bir-biri ilə çəkişən, bir-birinə qarşı kompromatlar irəli sürən, dövlətçilik təcrübəsi olmayan, qanunları saya salmayan,
ali tribunalarda artistlik dərəcəsində şov tamaşalar düzənləyən, küçə təfəkkürünü hakimiyyət dəhlizlərinə daşıyan milli xəyanətkarların bugün yeni obraza girmələri və vətən təəssübkeşliyini çəkmələri sadəcə olaraq gülüş doğurur. Çünki 90-cı illərin əvvəllərini təsadüf edən tragikomik oyunun əsas aktyorlarının uzun illər ittiham qaynağı kimi yaralandıqları fakta, torpaqların işğalı faktına son qoyuldu. Birinci Qarabağ savaşında milli xəyanətkarların faktiki düşmənə peşkəş etdiyi əraziləri Müzəffər Ali Başkomandanın rəhbərliyi altında qüdrətli Azərbaycan ordusu 44 gün ərzində geri aldı. Siyasi ideologiya və əqidələrini tamamilə itirən bu qüvvələr indiki dövrdə də qərbin bəlli dairələrinin təsiri altında ölkədə xaos yaratmaq üçün bütün vasitələrdən, imkanlardan faydalanmağa və xalqımızın ən həssas nöqtələrinə, onun qələbə ruhuna toxunmağa çalışır. Bugün beynəlxalq təşkilatlar səviyyəsində müxtəlif xarakterli və əsassız qətnamələr qəbul etdirməyə çalışan dairələr erməni lobbistin səylərini xarici dairələrin əlində alətə çevrilən radikal müxalifətin etiraz aksiyaları ilə birləşdirməyə, bununla da Qarabağ bölgəsindəki vəziyyəti öz xeyirlərinə dəyişməyə çalışır. Həmin plana alət olanlar isə ömrü boyu xəyanətkar damğası ilə yaşamağa məhkumdular. Çox şaxəli istiqamətdə inkişaf edən Azərbaycan-Belarus strateji tərəfdaşlığı. Мы определяли цели очень четко, давали конкретные поручения исполнителям. Постмухарбе реалыхларында iki ölkə arasında siyasi iqtisadi əlaqələrin perspektivləri. Мы готовы переносить сюда и создавать вместе предприятия, особенно на территориях, которые освобождены и которые надо будет восстанавливать. Regionlarla yanaşı, paytaxt ətrafı qəsəbələrin müasirləşən siması. Gürcüstanda Azərbaycanlıların və ermənilərin kompakt yaşadığı bölgədən reportaj. Azərbaycanlılar, ermənilər, gürcülər və başqaları. Çox mehriban yaşayırıq. Hər şey normaldır. Bizim problemimiz yoxdur. Azərbaycanlılarla birlikdə mən məktəbdə oxumuşam. Reallıq nəyi deməyə əsas verir? Mən bu elin qızıyam, anadır Azərbaycan. Yoluxma sayı 2000 üzərində olan ölkəmizdə peyvəndlənmənin kütləvi immun hədəfi. Orqanizmdə immunitet yaratmaq, ölümün qarşısına almaq. Epidemioloji vəziyyətin sabit saxlanması üçün qızıl qaydalara əməl etmək zərurəti. Sosial məsafəni qorumayan və maskadan istifadə etməyən şəxslər də az deyil. 140 milyondan artıq yoluxma, 3 milyondan çox insanın həyatına son qoyan COVID-19-un dünyada artan statistikası. Ermənistanda seçki öncəsi dərinləşən böhran və ya siyasi güclərin manipulyativ gedişləri. Millətçi, şovinist və populist şüarlarla çıxış edirlər. Ən pis ssenari üzrə inkişaf edən Ağev Kreml qarşıdurmasında sanksiyalar mərhələsi. Bizim dövlətlərimiz hər zaman bir-biri ilə rəqabət aparıb. Amerika Birləşmiş Ştatları və NATO hərbi kontingentinin Əfqanistandan çıxarılacağı tarix ətrafında müəmmalar. Davam edən miqrant böhranı və Pekini cənginə alan son ilin ən güclü qum qasırğası. Bu və digər hadisələrin şərhi həftə verilişində. Yola saldığımız həftənin önəmli hadisələrindən biri də Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenkonun Azərbaycana iş güzar səfəri oldu. Prezident İlham Əliyev Belaruslu həmkarı ilə öncə qeyri-rəsmi daha sonra təkbətək və nümayəndə heyətlərinin iştirakı ilə keçirdiyi görüşlərində bildirdi ki, bütün istiqamətlər üzrə münasibətlərdəki dinamizm, ölkələrimiz arasında sıx qarşılıqlı siyasi əlaqə, yüksək səviyyədə etimad olduğunu və nəticəyə hədəfləndiyini göstərir. Belarus prezidentinin Bakı səfəri zamanı imzalanmış sənədlər də iki tərəfli əməkdaşlığın perspektivlərinə tam şəkildə aydınlıq gətirir.
Xatırlaq ki, Azərbaycan ve Belarus arasında diplomatik əlaqələrin yaradılması haqqında protokol 1993-cü il iyunun 11-də imzalanıb. 2006-cı ilin fevralında Belarusun Azərbaycanda, həmin ilin avqust ayında isə Azərbaycanın Belarusda səfirlikləri açılıb. Azərbaycan ve Belarus arasında indiyənə qədər 140 sənəd imzalanıb. İki tərəfli münasibətlərin iqtisadi və humanitar sahələrinin perspektivlərini əhatə edən sənəd Azərbaycan və Belarus arasında 2025-ci ilə dək sosial-iqtisadi əməkdaşlıq haqqında müqavilə və onun tərkib hissəsi olan iki ölkə arasında bu sahədə əməkdaşlığın istiqamətlərini müəyyən edən 2025-ci ilə dək sosial-iqtisadi əməkdaşlıq proqramının icrası üzrə tədbirlər plan adlanır. Mətbuata bəyanatla çıxış edən Prezident İlham Əliyev iki ölkə arasında bütün istiqamətlər üzrə qarşılıqlı anlaşma olduğunu bir daha diqqətə çatdırdı. Наши отношения уже проверены временем, они имеют очень добрую историю. На протяжении всего периода взаимодействия мы всегда решали вопросы, связанные с развитием наших отношений. Между нами не было никогда никаких нерешённых вопросов, либо же вопросов, которые требовали какого-то оперативного вмешательства. Мы определяли цели очень четко, давали конкретные поручения исполнителям и контролировали реализацию поставленных задач. И для этого проводили и проводим регулярные встречи. Azərbaycan Prezidentinin 2018-ci il noyabrın 19-da Minskə səfəri zamanı imzalanmış birgə bəyanat iki dövlət arasındakı təmasların inkişafında mühüm rol oynayır. Bəyanatda Ermənistan-Azərbaycan münaqişəsinin Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və BMT Təhlükəsizlik Şurasının qətnamələrinin tələbləri əsasında həllinin vacibliyi xüsusi qeyd olunub. Hazırda Azərbaycan və Belarus arasında hərbi texniki sahədə də uğurlu əməkdaşlıq var. Ölkəmizin silah arsenalında Belarusdan alınan Polonez raket sistemləri, zirehli texnika və digər hərbi vasitələr mühüm yer tutur. Виновником того, что произошло с Арменией, являются именно руководство Армении, которое на протяжении 20 лет вело страну к пропасти. Прежние правители Армении – главные виновники этого унизительного поражения, полного разгрома армянской армии. Мы хотим перевернуть страницу, мы нацелены на укрепление мер доверия и транспортно-логистические проекты, которые сегодня обсуждаются, и в рамках трехсторонней рабочей группы «Азербайджан, Армения, Россия» на уровне вице-премьеров – и в рамках наших консультаций с соседними странами Турции и Ираном. Таким образом, Зангезурский коридор становится реальностью. Üstəlik, Azərbaycan və Belarus iqtisadi sferada da sıx əməkdaşlıq edir. Bugün Belarusdan ölkəmizə taxıl, kartof, şəkər çuğunduru, kətan, ət, süd məhsulları idxal olunur. Azərbaycan isə bu ölkəyə maşın qayırma və avadanlıq, mineral məhsullar, kimya sənayesi məhsulları, metallar, tekstil, qida məhsulları ixrac edir. Eyni zamanda sənaye korporasiyası, Azərbaycanda Belarus traktorlarının yığılması, alternativ enerji mənbələrinin yaradılması, kənd təsərrüfatında qarşılıqlı əlaqələr, səhiyyə və əczaçılıq sayəsində qarşılıqlı fəaliyyət, iki tərəfli iqtisadi ticari təmaslarda mühüm elementlər kimi çıxış edir. Bugün reallıqlar dəyişib və Bakı-Minsk əlaqələri Qarabağın bərpası prosesində də öz sözünü deyə bilər. Prezident İlham Əliyev əmin olduğunu bildirdi ki, Belarus dost ölkə olaraq quruculuq işlərinə dəstəyini əsirgəməyəcək. Qarabağ объявлен зоной зеленой энергии, и первый пилотный проект «Умное село» практически готов уже к реализации. И с учетом опыта Белоруссии вот в этой сфере, нам, конечно, очень бы было интересно работать в этом направлении. Также я еще раз сказал, что мы будем привлекать к работам по восстановлению территорий только компании из дружественных стран. И Беларусь является таковой для Азербайджана. И уже компании из трех дружественных стран работают в проектах по восстановлению Карабаха. И надеемся, что четвертой страной будет Беларусь. Мы уже договорились о визитах членов азербайджанского правительства в Беларусь для того, чтобы продолжить консультации в этой сфере.
Belarus prezidenti də ölkələrimiz arasında səmimi dostluq münasibətlərinin olduğunu bildirməklə yanaşı, prezident İlham Əliyevi 44 günlük müharibədə qazanılan qələbə münasibəti ilə təbrik etdi. Aleksandr Lukaşenko vurguladı ki, Dağlıq Qarabağ münaqişəsi zonasında hərbi əməliyyatların tamamilə dayandırılmasını alqışlayır və bu siyasi qərarın bölgədə möhkəm sülhün təməli olacağına ümid bəsləyir. Belarus lideri vətən müharibəsində qazanılan uğurda prezident İlham Əliyevin şəxsi keyfiyyətləri və liderlik məharətinin özünə məxsus rol oynadığını da etiraf etdi. Президент молодец, он сказал, мы хотим перевернуть эту страницу. Вот моя позиция, мое пожелание. Дай Бог, чтобы вот выровнялась эта беда, чтобы не было каких-то в душе и сердце осколков у армянского и азербайджанского народов. В чем я убежден, что никакой со стороны моего друга и брата наката на армян, понимаете, сведения счетов, мести не будет. Это цивилизованно образованный человек. Я всегда говорю о том, что он в советские времена закончил лучший вуз нашего Советского Союза, МГИМО. Это самый образованный цивильный человек среди президентов постсоветского пространства. Beləliklə, koronavirus pandemiyası səbəbindən intensivliyini azaldan Azərbaycan-Belarus münasibətləri yeni keyfiyyət mərhələsinə qədəm qoyur. Məsələ olmalıdır ki, Azərbaycan dünyanın əksər ölkələri üçün cəlb edici təsir bağışlayır və onlar həvəslə Respublikamıza investisiya yatırmaq, ticarət əlaqələri qurmağa maraq göstərir. Təsadüfü deyil ki, 2020-ci ildən start götürən və bugünə qədər davam edən koronavirus dövlətlərarası iqtisadi təmaslara və həmçinin daxili iqtisadi tərəqqiyə bu və ya digər dərəcədə təsir etsə də, Azərbaycan dövləti qarşısına qoyduğu hədəflərə doğru inamla addımlayır. Prezident İlham Əliyevin beyin mərkəzlərinin təmsilçilərlə görüşü zamanı bildirdiyi kimi, ölkə iqtisadiyyatı bugün 400-500 milyon manat profisitə sahibdir. Neftin bir bareli 40 dollardan hesablanır. Xarici borc ümumdaxili məhsulun təxminən 18%-nə bərabərdir. Bu rəqəmi ümumdaxili məhsulun 10%-nə dək azaltmaq nəzərdə tutulur. Eləcə də yoxsulluq səviyyəsi təxminən 5%-dir. Şübhəsiz, ərazilərin işğaldan azad edilməsi ölkə iqtisadiyyatı üçün əlavə imkanlar yaradacaq. 30 illik işğala baxmayaraq, dövlət səviyyəsində həyata keçirilən islahatlar, ölkənin hərbi qüdrəti, qurulan güclü iqtisadiyyat 2-ci Qarabağ müharibəsində qısa müddətdə qalibiyyətin əldə edilməsinin əsas açarı sayılır. Biz müstəqil iqtisadiyyat qura bildik. Artıq, dediyim kimi, biz hər hansı bir xarici yardımdan, kreditdən asılı deyilik. Bu da siyasi müstəqilliyə, kimin nə dediyindən və necə reaksiya göstərməsindən asılı olmayaraq, ölkələrlə münasibət qurmaq bacarığımızda gətirib çıxardı. Bilirik ki, bizim bəzi ölkələrlə təmaslarımız, bəzi böyük güclərin xoşuna gəlmir. Lakin bu bizim problemimiz deyil. Biz Azərbaycanın, ölkəmizin marağında olanları, onun necə gücləndirilməsi ilə bağlı olanları, xalqımızın marağına uyğun olanları və bu vəziyyətdə daha çox təhlükəsizliyin necə təmin olunması ilə bağlı olanları edirik. Heç şübhəsiz ki, Qarabağda bərpa quruculuq işləri və əhalinin öz yerlərinə qayıdışından sonra təhlükəsizlik məsələləri daha qəti şəkildə həll olunacaq. Hazırda ölkədə iqtisadi inkişaf prosesləri işğaldan azad edilən ərazilərlə məhdudlaşmır. Dövlət digər rayonlarda, eləcə də paytaxt Bakı və şəhər ətrafı rayonlarda sosial layihələri davam etdirir. Abadlıq quruculuq işlərinə ara vermir. Aprel 16-sında Bakının Pirşağı qəsəbəsində yenidən quruma tədbirlərinə start verilməsi və təmir bərpa işlərinin təməlinin qoyulması infrastruktur layihələrinin ümumrespublika səviyyəsində aktual olduğunu bir daha təsdiq edir. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyevanın tədbirdə iştirakı isə bu kimi layihələrin dövlət üçün xüsusi önəm daşıdığını göstərir. Süjet izləyək.
Heybət, Novxanı, Əmircan, Ramana qəsəbələrində isə bu proses davam edir. Artıq Pirşağı da mahiyyətcə qədim formaca yeni simasını qazanacaq. İşlərin əsas məqsədi buradakı insanların daha yaxşı şəraitdə yaşaması, özlərini daha rahat hiss etmələridir. Pirşağı tarixən iqlim terapiyası üçün əlverişli zona hesab olunur. Yekunda ekoloji vəziyyətin də yaxşılaşdırılması ədəf kimi qarşıya qoyulub. Mənzərə açılacaq. Məkid yanı bir park. Ərazidə abadlıq işlərinin aparılması həm mövcud ticari binalar üzərində, həm də açıq məkanlarda nəzərdə tutulur. Mərkəzi hissədə məscidin qarşısında şərq bağçılıq ənənələrinə uyğun parkın salınması gözlənilir. Ənənəvi çaharbağ prinsipi ilə salınacaq parkın mərkəzində su hövzəsi yerləşdirilir və ondan 4 istiqamətdə yol aparır. Abadlaşdırma məşğulluğun təminatına da müsbət təsir göstərir. Prosesdə iştirak edənlərin böyük əksəriyyəti məhz yerli sakinlərdən ibarət. Yeni simasıyla postpandemiya dövründə cəlbedici turizm destinasiyalarından birinə çevrilməyi hədəfləyən Pirşağı da tələbata uyğun məhsulların istehsalı da istisna edilmir. Bizdə şanı üzümü var idi həmişə. Ağ şanı, qara şanı. 40 min, 50 mindən əkmişik. Hə? Bəli, davam edirik. Həmən o sortdan. Orada ağdaş, sortunda var qara şanı, ağ şanı. Bal kimi. Abadlaşdırma zamanı tarixi abidələrin bərpası və aşkarlanması əsas məqsədlərdəndir. Pirşağıda bu xüsusda bərpa konservasiya olunacaq abidələrdən biri Hacı Şahverdi hamamıdır. Bu hamam 19-cu əsrdə Pirşağı qəsəbəsinin sakini Hacı Şahverdi tərəfindən inşa edilir. Yerli əhali arasında o, qum hamamı kimi tanınır. Pirşağı qəsəbəsində yenidən qurma və təmir bərpa işlərinin təməli qoyulub. Bu il Mərdəkan, Buzona, Maştağanın da prosesi qoşulacağı gözlənilir. Dünyad müəllim, ümumilikdə Abşeronun öz kalariti var və Abşeronun daxilindəki hər bir qəsəmənin də öz xüsusiyyətləri var. Pirşağıdakı işlər zamanı bu xüsusiyyətlər necə nəzərə alınır və necə qurulacaq bu işlər? Şəhərsalma və Arxitektura Komitəsi ilə birlikdə bir müsabiqə elan elədik. 20-dən artıq bir iş topladıq Pirşağı qəsəbəsinin konseptual layihəsini hazırlamaqdan ötürü. Sözsüz ki, Pirşağı qəsəbəsinin öz xüsusiyyətləri, buranın o abhavası, Abşeronun mədəniyyəti, bunların hamısını biz inşallah nəzərə alacaq. Abşeron qəsəbələrində həyata keçirilən bu layihələr həm tarixili, həm də mövcud reallıqlar baxımından xüsusi əhəmiyyət kəsb edir. İlk növbədə yerli memarlıq məktəbinin üslubları və özünə məxsus rəng çalarları yenidən canlandırılır və gələcək nəsillərə ötürülür. Postmüharibə və mövcud pandemiya reallığından baxdıqda isə iqtisadi gücümüzün böyük dərəcədə artdığı, hətta qlobal çağırışlara rəğmən heç bir sosial layihənin ixtisar olunmadığı aydın sezilir. Yola saldığımız həftə Azərbaycanda Ramazan ayı başladı. İnancılara görə Ramazan ayında müsəlmanlar oruç tutmalıdır. Bu ay ərzində xeyriyyə əməlləri, ehtiyacı olanlara, kimsəsiz insanlara, uşaq evlərinə, ahıl və qocalara kömək etmək ən humanist əməllər hesab olunur. Lakin bu dəfə Ramazan ayına bütün dünyada hələ də səngiməyən virus təhlükəsi şəraitində daxil olduq. Azərbaycan dövləti insan sağlamlığına ciddi təhlükə olan bu bəlanın aradan qaldırılması istiqamətində ciddi işlər görür. Bu siyasətdə yaxından dəstək verən din xadimləri koronavirusa yoluxmaların artma təhlükəsini nəzərə alaraq, xüsusi karantin rejimi dövründə adət-ənənələrə söykənən kütləvi dini mərasimlərin müvəqqəti olaraq keçirilməməsini, iftar süfrəsinin hər bir evdə yalnız ailə üzvlərinin iştirakı ilə açılmasını tövsiyə edir. Pandemiya isə bütün gücü ilə həm dünyada, həm də Azərbaycanda öz təsirlərini göstərməkdədir. Mütəxəssislərin fikrincə, hazırda COVID-19-un 3-cü dalğasının pik həddi yaşanır. Bunun ardınca nisbi azalma və daha sonra tam stabilləşmə mərhələsi gəlməlidir. O zamana qədər isə əhalinin daha ehtiyatlı olması və məhdudiyyət tədbirlərinə düzgün əməl etməsi son dərəcə vacibdir. Ölkədə koronavirusla mübarizə tədbirləri davam etdirilir. Artıq COVID-19-a qarşı vurulan vaksin sayı 1 milyon 300 mindən çoxdur.
Kampaniyanın sürətləndirilməsi üçün səyyar peyvəndləmə genişləndirilir. Vaksinasiyanın əsas əhəmiyyəti orqanizmdə immunitet yaratmaq, ölümün qarşısına almaq, xəstəliyin yayılmasının məhdudlaşdırmaq, həmçinin bu sahədə, tibb sahəsində də yüklərin azaldılmasına nail olmaqdan ibarətdir. Geridə qoyduğumuz həftə həm də müqəddəs Ramazan ayının ilk günlərinə təsadüf etdi. Bu baxımdan kütləvi dini tədbirlərin keçirilməsi məsləhət bilinmir. Yəni Ramazan ayında bu ayinlər var, amma bu ildə keçən il olduğu kimi bir qədər məsafəni qorumaq, məhdudiyyətlərə əməl etmək tövsiyə olunur. Bu həm də dinimizin tələbidir. Quran-ı Kərim də bizə buyurur ki, öz əlinizlə özünüzü təhlükəyə atmayın. Taçlı bəla insanlıq üçün əsil təhlükəyə çevrilir. Ona qarşı mübarizədə vaksin öz yerində. Əsas məsələlərdən biri sosial məsafə, gigiyenik qaydalara əməl etməkdir. Ətrafdakı müşahidələrimizə əsasən deyə bilərik ki, qaydalara əməl edən vətəndaşlarla yanaşı sosial məsafəni qorumayan və maskadan istifadə etməyən şəxslər də az deyil. Təbii ki, yaranan vəziyyət yoluxma sayına təsirsiz ötüşmür. Belə ki, həftə ərzində ölkədə koronavirusa 2000-dən çox yeni yoluxma faktı qeydə alınıb. Ona görə məsuliyyət anlayışı hər zaman diqqətdə saxlanılmalıdır. İnsanları başa düşmək mümkündür. Yorulurlar bu qapalı həyat tərzindən. Ancaq anlamalıdırlar ki, təkcə özlərini yox, yaxınlarını da qorumalıdırlar. İndi ətraflarına baxsalar görəcəklər ki, qohumları, qonşuları hansı əziyyət çəkiblər bu yoluxma nəticəsində? Sağlamlığınızı təhlükəyə ata biləcək hər hansı ehtiyatsızlıqdan çəkinmək həyatı əhəmiyyət daşıyır. Həm özünüz, həm də ətrafdakıların qorunması üçün. Dünya ilk mərhələdə etinasız yanaşdı və son statistikaya görə hazırda yoluxanların sayı 140,5 milyon nəfəri keçib. Xəstəlikdən ölənlərin sayı isə 3 milyondan çoxdur. Həftə içi Hindistanda sutkalıq yoluxma sayında növbəti antirekord qeydə alınıb. 200 mindən çox insanda koronavirus aşkarlanıb. 1038 nəfər xəstəlikdən dünyasını dəyişib. Pandemiya başlayandan qeydə alınan yoluxma halları 14 milyonu ötüb. Qoca qitənin bəzi ölkələrində məhdudiyyətlərin sərtləşdirilməsi, bəzilərində yumşaldılması fonunda isə ilk növbədə dənizçilərin peyvənd olunması müzakirə edilir. Limandan uzun müddətə ayrılmış gəmidə baş verəcək yoluxma ciddi fəsadlar doğura bilər. Çünki burada sosial məsafəni qorumaq çox zaman mümkün olmur. Beləliklə, ekspertlərin fikrincə, pandemiya dövründə insan sağlamlığı özünü təcrid qaydalarından çox asılıdır. Bu həm dünya, həm də hər birimiz üçün əhəmiyyətlidir. Bəli, başa düşürük. Bahar təravətli bu gözəl günlərdə sevdiklərinizlə birgə maraqlı vaxt keçirmək olduqca xoşdur. Məhz belə anların davamlı olması üçün məsləhət bilinən 3 preventiv amilə əməl etməkdən çəkinməyin. Çünki bu təkcə sizin deyil, həm də yaxınlarınızın sağlamlığı üçün olduqca vacibdir. Ona görə də hər adımda koronavirus bəlasından qorunmalı olduğunuzu unutmayın. Aysel Abbasova, Həmid Əhmədov, Həftə. Ermənistan tək Qarabağ məsələsində deyil, o cümlədən daxili siyasi və iqtisadi müstəvidə faktiki ağır çöküş mərhələsini yaşayır. Artıq beynəlxalq reyting agentlikləri də bu ölkənin gələcək inkişaf potensialına şübhə ilə yanaşaraq eytimad göstəricilərini sürətlə aşağı salmağa başlayıblar. Onlardan biri Fitch Ratings agentliyinin 44 günlük müharibədən sonra Ermənistanın iqtisadi gələcəyi ilə bağlı ortaya qoyduğu statistik rəqəmlər bəzi qeyri-müəyyənliklərə aydınlıq gətirir. Agentliyin hesabatında Ermənistanın ən böyük problemi olan yüksək dövlət borcuna diqqət yetirilir və qeyd edilir ki, 2021-ci ildə bu borcun ümumdaxili məhsula nisbəti bir qədər də artacaq. 2020-ci ildə bu göstərici 67,3% idisə, 2021-ci ildə 67,6% qədər yüksələcək. Yalnız 2025-ci ilin sonuna 63,5% və 2026-cı ilin sonuna isə 60% qədər borcun nisbətən azalacağı proqnozlaşdırılır. Ermənistanda mövcud iqtisadi problemlər büdcə kəsirinin də yüksək olmasına təsir edir. Bu isə ölkənin maliyyə vəziyyətini əlbəttə ki, əhəmiyyətli dərəcədə pisləşdirir. Hazırda düşmən ölkənin xarici borcu 2020-ci ildə ümumdaxili məhsulun 55,1% səviyyəsinə çatır və 2022-ci ilin sonuna kimi 62,2% çatacağı gözlənilir.
2020-ci ildə xarici investisiyalarda azalma 39% səviyyəsində olub. 2020-ci ildə milli valyuta 9% ucuzlaşıb. Ümumdaxili məhsul isə 7,16% azalıb. Dövlət borcunun ümumdaxili məhsula nisbəti 60%-dən çoxdur. Fitch Ratings agentliyinin hesabatına əksini tapan bu rəqəmlər Ermənistanın olduqca ağır iqtisadi və maliyyə durumunda olduğunu göstərir. Bura ölkədəki siyasi böhranı, habelə Prezident Armen Sarkisyan və Başnazir Nikol Paşinyanın Rusiyanın təbəliyinə keçmək anlamı daşıyan bəyanatlarını da əlavə etsək, İravanda hazırki siyasi palitranın real ştrixlərini görmək olar. Sücət izləyək. Ermənistanda növbədən kənar parlament seçkiləri elan olunduqdan sonra böhran daha da dərinləşib. Ölkə politrasında mövcud olan fərqli qüvvələr arasındakı antiqonizm, seçkilərə münasibətdə fikir ayrılıqları, müəyyən təsir qruplarının hakimiyyətlə separat danışıqları və Qarabağ mövzusu ətrafında spekulyasiyalarla dividend qazanmaq cəhdləri hadisələrin müsbət istiqamətdə getmədiyini aydın göstərir. Hakimiyyətə iddialı olan mənim addımım blokuna rəhbərliyə edən başnazir. Onun ən ciddi rəqibi Robert Köçəryandan başqa Qagik Sarukyanın çiçəklənən Ermənistan. Keçmiş təhlükəsizlik xidmətinin rəhbəri Artur Vanitsyanın yeni yaratdığı Vətən və Edmond Marukyanın işıqlı Ermənistan partiyaları bütün resurslardan istifadə etməklə qüvvələr balansını öz xeyirlərinə dəyişməyə çalışırlar. Bu arada gözlənilənlərin əksinə olaraq Serj Sarkisyanın Robert Köçəryanı dəstəkləməyəcəyini bildirməsi. Eləcə də daha 20 yeni partiyanın yaradılması barədə ictimai rəyə informasiyaların sızdırılması siyasi qüvvələr arasında dinamik yer dəyişmələrin getdiyini bir daha təsdiq edir. Paşinyan və onun komandası müxalifətdə olan Robert Köçəryan, Serj Sarkisyan nəticə çıxartmayıblar və hər kəsə gəndə millətçi, şovinist və populist şüarlarla çıxış edirlər. Və onlar bilməlidirlər ki, bunun nəticəsi nə idi? İlk növbədə bunun nəticəsi Ermənistanın məğlubiyyətidir. Hərbi xuntaçıların seçki öncəsi siyasi izdivacının baş tutmaması və ayrı-ayrılıqda baş nazirə qarşı mübarizə aparacaqlarını elan etmələri marginal qüvvələr arasında da parçalanmaların olduğundan xəbər verir. Hazırda radikal müxalifət ictimai rəyi öz xeyrinə dəyişmək üçün 44 günlük müharibədə sarsıcı məğlubiyyətə görə baş naziri hədəf alıb və seçki kampaniyalarını da bu istiqamətdə qurub. Nikol Paşinyanın bölgələrə siyasi dividend qazanma xətrinə etdiyi səfərlər də hər dəfə gülünc situasiyalarla müşahidə olunur. Belə ki, baş nazir Vayozov bölgəsinə səfəri zamanı 2-ci Qarabağ müharibəsində ölən əskərlərin məzarlarını da ziyarət etmək istəyib. Lakin qəbristanlıqda olan əskər yaxınlarından biri Paşinyana məzarın üzərinə gül qoymağa icazə verməyib. Baş nazir növbəti dəfə rəzil duruma düşüb. Nikol Paşinyan konkret olaraq bir mənalı şəkildə cəmiyyətə mesaj verir ki, yəni belə deyək, ötən ilin müharibəsində, yəni vətən müharibəsində Ermənistanın Azərbaycana məğlubiyyəti heç də onun hakimiyyəti ilə yox və yaxud da ki, onun yaratmaz belə də rəhbərliyi ilə yox. İlk növbədə Ermənistanın əvvəlki hakimiyyətlərinin konkret olaraq bu məsələdə uduzması və eyni zamanda Azərbaycanın mövqeyinin güclü olması ilə bağlı. Bu arada Prezident Armen Sarkisyanın yerli və xarici mediyaya verdiyi son müsahibələrində ölkəni dərin böhrandan çıxarmaq üçün Rusiya erməni diasporunun xidmətlərini təklif edərək hər şeyə hazır olduqlarını bildirməsi isə bir ölkə başçısının komik siyasi portretinin əsas cizgilərini tam şıltaqlığı ilə ortaya qoyur. Xarici İşlər Naziri Araya Vazyanın istefa verəcəyi ilə bağlı yayılan xəbərlər, Vətənin Xilası naminə hərəkatın parlament binası qarşısındakı çadırları özünün qərargahı elan etməsi bütövlükdə Ermənistanda xaosun davam etdiyinə dəlalət edir. Elnur Hacalıyev, Elnur Orucov, Həftə. Növbəti süjetimiz isə Azərbaycanlar və ermənilər bir yerdə yaşaya bilməz yanaşmasını əsas götürüb, ölkəmizə qarşı qarayaxma kampaniyasında iştirak edən bəzi təşkilatlara və fərdlərə ünvanlanır. Belə bir təcrübə var. Harda? Gürcüstanda. Əməkdaşımızın hazırladığı süjeti təqdim edirik. Dumanis rayonunda 35 min nəfər əhali yaşayır, bunlardan da 22 mini Azərbaycanlardır. Bu rayon özünün milli tərkibinə görə seçilən bir rayondur. Belə ki, burada bütün millətlərin nümayəndələri demək olar yaşayır. Belə ki, Azərbaycanlarla bərabər gürcülər,
Ermənilər, Yunanlar, Özbəklər, eləcə də Ukraynalılar və başqa millət nümayəndələri, Ruslar, başqa millət nümayəndələri yaşayır. Dmanisi rayonu Kvemokartli Borçalı bölgəsinin Ermənistanla sərhədində yerləşir. Dəniz səviyyəsindən 2500 metr yüksəklikdə Gürcüstanın cənubunda yer alır. Paytaxt Tbilisi'dən Dmanisiyə 3 saatdan az bir müddətdə çatmaq mümkündür. Dmanisi dağlıq rayonudur. Əhalin çoxu Azərbaycanı təşkil edir. Son normalna, u nas sona, u nas problem yetur. Hər şey normaldır. Bizim problemimiz yoxdur. Azərbaycanlılarla birlikdə mən məktəbdə oxumuşam. Onlar sayca daha çox idilər. Традилась и выросла я в Дманисе. Вот, работаю больше 25 лет. Мен Дманисидә доğulub boya başa çatmışam. 25 ildən çoxdur bu rayonda həkim kimi çalışıram. Burada müxtəlif millətlərin nümayəndələri ilə birgə yaşayırıq. Azərbaycanlılar, ermənilər, gürcülər və başqaları. Çox mehriban yaşayırıq. Heç vaxt yadıma gəlmir ki, böyük bir problem, konflikt yaşansın. Rayon mərkəzində rastlaşdığımız Lyuba Avdalyan 60 ildir Dmanisidə yaşayır. Deyir ki, qonşularının əksəriyyəti azərbaycanlılardır. Mən bu elin qızıyam, anamdır Azərbaycan. Mən onun sinəsindən südəmib zaman zaman. Böyüyüb boyatmışam, arzularım canımdır. Çay dağı vurqarımdır, torpağım dərmanımdır. Mən Azərbaycanların yanında böyümüşəm. Atam burada işləyirdi zav kontoru bizim ailəmizdə. Gürcü, erməni, rus hamı da gəlirdi, amma azərbaycanlar çox gəlirdilər. Ona görə ki, babam yetim böyümüşdü, azərbaycanların içində böyüdü. Mən çox sevirəm azərbaycanları. Dmanisi rayon bələdiyyəsinin sədri müavini Hüseyin İsmailovun sözlərinə görə onu bu vəzifəyə həm gürcülər, həm azərbaycanlılar, həm də ermənilər seçib. Bizlə bərabər gürcülər də, ermənilər də xidmət göstərdilər. Mən heç bir bizim aramızda heç bir vaxt millət söhbəti ola bilməz. Azərbaycanlılarla ermənilərin kompakt yaşadığı Gürcüstanın daha bir şəhəri Qardabanidir. Qardaban rayonunda əhalinin əksəriyyətini azərbaycanlılar təşkil edir. Burada rayon mərkəzində 20 min əhali yaşayır ki, onun da 80%-ni, yəni 16 min azərbaycanlılardır. Burada biz 50 ildir yaşayırıq. Əksəriyyəti burada olanlar bütün Azərbaycan millətidir. Gürcü də var, Təktürk. Amma valla burada heç bir söhbət, yəni şeylə bir şey yoxdur. Nasionalist söhbət olsun. Kimə-kiməsinə problem yoxdur yəni. Azərbaycanlılar harda yaşamalarından asılı olmayaraq tarixən digər millətlərin nümayəndələrinə hörmətlə yanaşıblar. Gürcüstanda soydaşlarımızın sıx yaşadığı rayonlardakı mühit bunu bir daha təsdiq edir. Bu həm də Azərbaycanın işğaldan azad etdiyi Qarabağda xalqların birgə yaşayışının mümkünlüyünü ispatıdır. Hörmətli İlham Əliyev, Azərbaycanın prezidenti, Ali Baş Komandanı dediyi söz ki, bizim qonşu ölkələrdə də azərbaycanlılarla ermənilər bir kənddə, bir rayonda, bir qəsəbədə çox sülh şəraitində yaşayırlar. Bu aksiomadır. Azərbaycan münaqişədən sonra ən ali səviyyədə inkişaf və əməkdaşlıq çağırışları edir. Ermənistan isə susqunluğu ilə diqqət çəkir. Şah İsmail Şəmədoğlu, Xəyalə Məmmədova, Tbilisi, Qardabani, Dmanisi. Amerika Birləşmiş Ştatları tərəfindən Rusiyaya tətbiq olunan növbəti sanksiyalar dünya gündəminin əsas mövzuları sırasında yer alır. Ekspertlər bu qərarın Kremlin adekvat cavabı ilə qarşılıq tapacağını bildirir. Eyni zamanda Birləşmiş Ştatlar Əfqanistanda mənzillənən hərbi qüvvələrini sentyabrın 1-dən etibarən çıxaracağının anonsunu verdi. Bu arada Avropada miqrant problemi yeni fəzaya keçməkdədir. Miqrantların qanunsuz və təhlükəli yollarla qitə ölkələrinə üst tutması bəzi hallarda onların ölümü ilə nəticələnir. Daha ətraflı növbəti sujetdə. Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Bidenin Rusiyaya qarşı elan etdiyi sərt maliyyə sanksiyaları yola salmağa hazırlaşdığımız həftə dünya gündəminin əsas hadisəsi oldu. Qərara görə 32 rus şirkəti və ondan çox şəxsin adı qara siyahıya salınıb. Halbuki bir gün əvvəl Biden ənənəvi çıxışında Rusiya barədə müsbət fikir söyləmişdi. Bizim dövlətlərimiz hər zaman bir-birinlə rəqabət aparıb. Lakin eskalasiyaya heç bir halda yol vermək olmaz. Rusiya və Amerika Birləşmiş Ştatları bir çox sahədə birgə işləməlidir. Reuters agentliyinin xəbərinə görə, sanksiyalar arasında Rusiyanın suveren borclarının alqı satqısına qadağa qoyulması da yer alır. Sərt qərarın tədbiqi Rus hakerlərinin kiber hücumları, Ukraynadakı vəziyyət və son prezident seçkilərinə müdaxilə ilə əsaslandırılır. Rusiya tərəfinin də məsələyə münasibəti kəskin oldu.
Belə davam edərsə Amerika tərəfindən xahiş edəcək ki, diplomatların sayını bizim səfirlik və iki konsulluqdakı sayı qədər azaltsın. Bununla da paritet təmin olunacaq. BMT strukturları da daxil olmaqla Rusiyanın Amerika Birləşmiş Ştatlarında 450 diplomat işləyir. Artıq 10 Amerikalı diplomatın Vaşinqtona qayıtması üçün bildiriş verilib. Amerika Birləşmiş Ştatlarında həftənin daha bir ciddi hadisəsi Indiana ştatında qeydə alındı. FedEx şirkətinin anbarında atışma nəticəsində 8 nəfər həlak oldu. Çox sayda insan yaralandı. Hadisənin bir nəfər tərəfindən törədildiyi, silahlı şəxsin intihar etdiyi bildirilir. Geri gəlmişkən Amerika Birləşmiş Ştatları qoşunlarının Əfqanistanı tərk edəcəyi tarix də məlum olub. Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden qoşunların sentyabrın 11-nə də çıxarılmasına qərar verib. Dövlət katibi Anthony Blinken'in məlumatına görə NATO qoşunları Əfqanistanı Amerikalı hərbçilərlə birlikdə tərk edəcək. Hazırda bu ölkədə NATO'ya üzv olan dövlətlərin 10 min nəfərli şəxsi heyəti dislokasiya olunub. Avropada isə miqrantların problemləri bitib tükənmək bilmir. İspaniyanın Kanar adaları yaxınlığında daha 4 miqrant həlak olub, 19 nəfər isə sahil mühafizə xidməti tərəfindən xilas edilib. Son vaxtlar Kanar adaları marşrutu ilə Avropaya keçməyə çalışanların sayı kəskin artıb. Dünyanın ikinci iqtisadi gücü olan Çin isə təbii fəlakətin fəsadları ilə mübarizə aparır. Pekində son 10 ilin ən güclü qum qasırğası ciddi fəsad törədib. Təbiət hadisəsi nəticəsində görmə məsafəsi minimuma enib, nəqliyyatın hərəkəti iflic olub. Qəzalar zamanı zərər çəkənlərin dəqiq sayı məlum deyil. Vüqar Ələsgərov, Tural Məmmədov, Həftə. Bu qədər, əziz tamaşaçılar. Həftə komandası ən mühüm hadisələrin şərhini təqdim etdi. Yenidən görüşmək ümidi ilə. Sağ olun, sağ olun.